Baş sponsor nevropatolog Yegane Rəşidova. Xüsusi sponsor SPR Sosial və Psixoloji Rehabilitasiya Mərkəzi. Oftalmoloq cərrah Günay Əliyeva. Plastik estetik cərrah Şəbnəm Əliyeva. Sonsuzluq uzmanı Olcay Turqut. Qüsursuz nitq və psixologiya mərkəzi. Uroloq androloq Elnur Hüseynov. Aid qrup xaricdə təhsil mərkəzi. Stomatoloq ortodont Könül Cəfərovanın sponsorluğu ilə tarixin bir günü verilişi başladı. Asif Natiqoğlu ve onun peşekar musiqiçiləri. Həftənin ilk günü inşallah Allah Teala bütün işlerimizi uğurlu eləsin, canımızı sağ eləsin. Biliyoruz ki, bir gün qar yağdı ölkəmizə və necə deyilir, aləm dəydi bir-birinə. Ona görə de ki, bu qarlı havada ehtiyatlı olun. Bəlkəm də bəzi insanlar var ki, bugün baxmayaraq ki, fikirləşirlər ki, günəşli havadır, amma yox. Bilirsiniz ki, qar bəzi yerlərdə yolları buz eləyə bilər. Sürə bilməyən insanlar vacib deyil sürməyə. Misal üçün, mən dünən avtomobilimdən istifadə etməmişəm. Ona görə de ya ictimai nəqliyyatdan, ya taksidən istifadə edin ki, sağ salamat istədiyiniz yerə gedib çıxıb qayıda bilirsiniz. Biz de bugün geldik ki, necə deyirsiniz, könlünüzü xoş edeyim. Gelmişik bu meydana ve bugünleri doğrudan da çok sevilen insanlar. Ne bileyim, Vasifin xətrini dünyalar için çok istedim. Zeynep benim ürəyimdir o heç. Ama eminim ki, ekran karşısında oturan insanlar bugünleri hem güzel ifalar dinleyecekler, hem bu qarlı, soyuqlu, bölgelerimizden bize çok bakırlar. Qar dizeyeceğim, bakırlar, otururlar evde, içti çörüyü. Ne bileyim, kimisi xaç pişirir burada yiyir. Xaç narın necədir? Möhtəşəm. Ama sen olmasa yüzünü kökələcəksin. Salamlayıram hamını. Sağ ol, çok sağ ol, var ol dəvətvə görə. Doğrudan sən de çok sağ ol ki, gec-gec çıxırsan. Mən inciməsin, sənə söz atmıram.
Sən bir ara babşı həftə yetdim, mən 8 efirdeydim. Buradan çıxıb ora gedirdim. Orada bir dənə klip çəkdirən kim bunlar olurlarla bu küsəyən gəlinlər kim o qapıda, bu qapıda, bu qapıda. Deməli Vasifin nəyi xoşuma gəlir? Vasif gec-gec efirlərə çıxır. Az-az çıxır, amma hər dəfə çıxanda bir işlə çıxır. Sən də işlərlə çıxmışdın. Elə belə çıxmamışdın və səni niyə görə çağırırlar? Bilirlər ki, reyting var, baxımlılıq var. Və şükür Allah ki, az bir müddətdə bu sevgini qazanmışsan. Doğrudan da Allaha qurban olmuş, şükür Allaha. Və Vasif çox istedadlı bir dostumuzdur. Onun, mən anonsda verir Zümrüt xanıma deyəndə ki, onu çəksin, yazsın ki, onun bəstələdiyi bir çox mahnılar var ki, bir çox müğənnilərin vizit kartıdır. Öz mahnıları da dillər əzbəridir. Vasif sevənlər də, Zeynəb sevənlər də ekran qarşısına əyləşsinlər. Bugünləri hətta canlı ifalar da olacaqdır bir-birimizlə birə maraqlı. Necəsən? Yaxşı, sağ olun, var olun. Dostlarımızı salamlayıram, tamaşaçılarımızı. Valla, gec çıxsam da, əsas odur, ürəklə gəlirik. Ürəklə? Hə, əsas odur. Ki, orada dahi duzsuz suallar verməyəcəklər də, aynən paltarın neçə. Ölənlər ürəklə. Zahura söz atmıram, amma Zahur dostumuzdur. Bu yazın, Zahur kimi bugünlərdə anlayırlar, altta yazılar, Zahur deyir, yox, Zahurda söhbət getmirəm. Və doğrudan da, qısa bir müddətdə tamaşaçının rəğbətini qazanan, sevgisini qazanan, doğrudan da öz üzərində işləyən. Mən düşünürəm ki, bəlkə Zeynəbi kimsə quru qız kimi görür də, yəni nə mənada. Bir də çox şiddi eləmir, bir də duzu var. Duzsuz olsa göndərərdim Naxçıvana, duzu var. Az da olsa var. Amma əsas odur ki, oxuduğum mahnılar gündəmdə qalır və səmimiyyətinə çoxları inandığına görə bugün özünün də bir ordusu var, bir fanat ordusu var və bugün də bizim tarixin bir günün canlı efirinin qonağıdır. Xoş gəlmişsən. Çox sağ ol, Tariq. Salamlıram hər birinizi və səni də salamlıram, qonaqlarımızı da. Sənin verilişində çox rahatam. Bilmirəm, bəlkə tez-tez burada oluram deyə ona görə, yoxsa səninlə dostluğumuz var deyə ona görə. Yoxsa məndən çox tez-tez nanədə olursan, həftə 7, mən 8. İkimiz var, əcəb çox. Yenə də nanədədir. Deyirəm, bu təkrardır, görürüm, yox, canlıdır. Neyinim, bəs dəvət eləyirlər. Eləyirlər, yox, dəvəti olan yerdən qalma görə. Çox sağ olsunlar, dəvətinə görə, yox, valla. Düzdür, veriliş seçmək biraz bəlkə pis çıxar, pis səslənər. Bəzən verilişi, çox verilişdə də getmək olmaz. Düz eləyirsən. Seçib gedirəm, o da seçilən verilişlərdən də biri, bir-ikisi var. Bəli. Və gəlirəm çox yaxşı. Amma Zeynəb, əvvəl siz hər dəfə Türkan, sən və Şəbnəm, üçünüz bir yerdə çıxırdınız. İndi üçünüz də ayrılmışsınız, yəni ayrı-ayrı söz, heç bir yerdə də sizi görmürəm, nəsə baş verir? Yox, nəsə baş verməyib, heç bir şey olmayıb. Danışırıq, ünsiyyətimiz... Telefonla yalnız danışırsınız da, yəni? Hə, bir də... Əvvəlki gün bütün günü bir yerdə görürsünüz. Bir də ki, bilirsiniz də, harada yığışırıq. Yox, niyəlikdə görmürəm axı sizi, yox, indi mən bütün gün oradayam. Onlar hər gün ola bilər, orada əyləşirlər. Mən sadəcə biraz qapalı məkanlarda oturmadığım üçün ara bir otururam onlara. Qapalı məkan xanımın ürəyini sıxır. Hərrifırlayır. Bunu yalnız açıq, qapalı məkan. Yox, otururuq, yox. Sən bulvarda gedib oturarsın, açıq məkan, dənizdə baxarsın. Hər gün oturmuram, yox, Talik, valla yox. Elvin də yanında tapılmır, Elvin ya sənin yanında, ya Könül xanımın yanında. Bütün gündə yeməkdən xanımı kökəlmişsən, depresiya edir, özün də kökəlmişsən. Havayı yeməkdən deyib bütün gün restoranlarda. Mən kökəlmişəm, hə? Sən yox, Könül xanım. Elə bildim, mən də kökəlmişəm. Yox, yox, sən çöpə dönmüşsən. Çox sağ ol, təşəkkür edirəm. Yaxşısan, özün. Yaxşıyam, əla. 012-404-8424 bizim canlı efirimizin nömrəsidir və biliriz ki, hər gün bizim tərəfdaşlarımız olur. Allah Teala gənclərimizə Asif. Necəsən, canım? Qaşınır. Yaxşısan, ucaq qaşınır. Gecə də yatmayıb, baxmışam. Maşınını vırıb, 3000 maşını rastqoda düşüb, gecə-gündüz işləyir. Gecə-gündüz işləyir ki, o 3000-i yıxsın. Allah canıva dəyməsin. Cəmat 1 milyonluq əmlakı var, gedən yerdə yıxılır, ölür. Heç o 1 milyonluq kömək eləmir. Canıma gələn malıma gəlsin. Və bilirsiniz ki, bax, canıma gələn malıma gəlsin. Deyirik, bəzi gənclər var ki, onlar ya əhatəsindən, ya da ki, tanışlarından, bilişlərindən bəlaya düşər olunurlar. Və bu bəla nəinki onları, onların ailəsini də özlüyünə sürükləndirir. Bu da nədən arkamandiyyədir? Və bugün də SPR, Psixoloji Rehabilitasiya Mərkəzi, dünyada tanınmış olan 12 addım proqramı var ki, onu ilə sizi dərmanla, nə bilim, nə ilə sizi şuuraltı olaraq, sizin əzizlərinizi bu bəladan qutaracaq. Və ona görə də bu rehabilitasiya mərkəzinin rəhbəri və doğrudan da nə yaxşı ki, bu rehabilitasiya mərkəzini açmışsınız ki, bir çox gənclər yenidən həyata qayıda bilir. Ruslan Həsənzadə, xoş gəlmişsiniz. Çox sağ olun. Yaxşısınız. Şükür, yaxşı olun. Allah işlərimizə avan diləsin və gənclərimiz bilsinlər ki, biz 44 günlük müharibədən sonra o deyir, 5-10 dəqiqəlik o həzz almaq üçün özünüzü bədbəxt etməməlisiniz. Çünki sizlər gələcəyin atası olmalısınız ki, o evlatlarımız da böyüsün, torpaqlarımızın uğrunda
döyüşe her zaman hazır olsunlar ki hal-hazırda ülkemizin her bir karış torpağı işgaldan azaddır ve bu illerle, esirlerle biz yaşamasak da bu dünyadan köçenden sonra da Azerbaycan halkına bir emanetdir ki bu emaneti korumak için de bize güçlü, əli, dəmir yumruqlu olan bir ordu lazımdır. Allah ordumuzu korusun. Gəlin, vaxtı uzatmadan efir nömrəmizi bir də bildirim. 012-404-84-24 Zümrüdün səsi qulağıma çox gəldi. Bir səsini alın. Bildim. Alo, Zümrüd kışkırma. Qulağımın pərdəsi cırıldı. Bildim. Bir də səsi gəlmir. İndi gələndə naporla gəlir. İki gündür görməyib məni. Alo. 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 Hər vaxtınız xeyir olsun. Hər vaxtın xeyir Torik bəy, necəsiniz? Sağ olun, sizlər bizə baxanda yaxşı olur. Qardan zəng vurursunuz? Mən Masazırdan zəng edirəm. Hə. Özüm əslim, Ağdam Avdar Gülaflı. Çox gözəl. Mən də illərlə Masazırda yaşamışam, Kurtuluş 93-də. Çox gözəl, Torik bəy. Qonaqlarınızı salamlayıram. Zeynəb xanımı da salamlayıram. Çox gözəl xanımdır. Bəli. Çox tərbiyəli xanımdır. Həqiqətən çox, yəni ekrana yaraşan bir xanımdır, artıqım belə. Amma bir dənə qohum əqrəbimizdə subay oğlan var, elçi göndərim də bu qızı verəyə getsin, qalıb üstümüzdə. O, oğlum var, o da ki böyüyənə qədər Zeynəb xanımdır. Yox, onda Zeynəb nənə olarsın oğlunuz böyüyənəcək. Yox, oğlan. Yenə bəxtim gətirmədi. Siz Zeynəb xanım gözəl, tərbiyəli xanımdır. Doğrudan da. Ona görə də kim bəxtinə gəlsə, Allah onun o ürək istədiyi kimi versin. Çünki mən inanıram ki, Allah yanında saf və pak xanımdır. Nə bilim, onu Allah bilərdi. Mən saflığını inanıram onu. Çünki saf olmasaydı, çoxdan ərə gedərdi. Yalandan o müğənilər eləyən kimi. Gördüyümü deyirəm də, belə deyim də, efirdən gördüyümü deyirəm. Hansı mahnısı xoşlayırsınız Zeynəbin? Zeynəbin Vatan Tali ilə axırıncı mahnı telefonumda da var, indi biraz həyəcanlayam. Başqadır, hə. Sonra bayaqlarım sizin anonsda olan mahnı. Axırıncı mahnı, sən indi onu oxuyacaqsın üçünə. Hə, onu. Bir də mən əsas Vasif müəllim, sizi heç ona sual olmaz. Çox istəyirsən, görürsən. Vasif müəllim bir başqadır, Vasif müəllimin oxumağı, onun ürəyi. Yəni, Vasif müəllim bizim üçün bir başqadır. Çünki Vasif müəllim birdən iş görürəm, işim çox uzun olur. YouTube-da onun bir saatlıq, bəlkə də bir saat neçə dəqiqəlik o kişi mahnılar var. Onu qoya-qoya bir də baxıram, gülüksümü bitirmişəm. Evlənin işini görüb tutarmışsan. Bir də onun bir mahnısı var. O mahnıda prosto adam bilmir. O oturub ağlasın, yoxsa iş görsün. Ağlaya-ağlaya. Gəl otur, mənim dərdimi dinlə. Orada oca gecə kunada oturursan ağlayırsan ki, ay Allah, mən yoruldum. Yəni, bilirsiniz mən nə istəyirəsəm, bir insanda nə qədər belə böyük bir ürək ola bilər, nə qədər belə, nə bilim, Vasif müəllim, Allah sizə ürəyinizə dəyməsin. Amin. Sağ olun, var olun, Allah sizə, arası. Nə bilim, can sağlığı versin. Sağ amin. Bir də ki, Tolik müəllim, mən belə bir şey demək istəyirəm ki, Vasif müəllimə də, Zeynəb xanıma da, hər zaman ən yaxşı insanlarla qarşılaşsınlar və heç zaman pis bir şey qarşılarına çıxmasın. Mən Zeynəb'a bir də ər hazır olayıram ki, ər onu həftədə 7 dəfə, həftənin bir günü onu sənəcə qıskansın, döyü belə şiddət eləməsin, amma qışqırsın onu. Otur evdə. Öl öldüyü yerdə. İstəyirəm onu arazıya. Aycan. Siz ondan dostuz, indi ondan üzr istəyəmək deyəmək, Zeynəb xanımdan dostuz deyəsiniz, başqa cür arzda, mən bir tamaşaçı kimi... Mən onu çox istəyirəm, ha, sizə deyim, mən hər müğənini çox istəmirəm. Olaraq bir başqa yazılıyıram. Bəli. Mən bir tamaşaçı kimi, Zeynəb xanımı elə bir tamaşaçı kimi arzulayıram ki, illər sonra mən deyirəm, oğlum böyüyəcək. Həmin o vaxtlar mən Zeynəb xanımı, yəni belə bir tamaşaçı kimi deyirəm, bu mənim öz fikrimdir, kimsə razı ola bilər, olmaya bilər, bu onun fikrimdir. Mən Zeynəb xanımı Zeynəb Xanlarova zirvəsində görmək istəyirəm. Allah, inşallah. Allah hər kəsə o zirvəni qismət eləsin. Biraz çətindir, amma təşəkkür edirəm. Gözəl arzu. Siz Allahımı Vasif Əzim onu Vasif Məhərrəmli zirvəsində görməyin. Vasif dostumuzdur. Gözəl sənətkardır. Mən hər yerinə hörmət edirəm. Vasif Məhərrəmliyə də. Mən də, ürəyimdir mənim. Amma Vasif Əzimov, sən ürəyin, qəlbin kimsə də yoxdur. Yəni, bir başqadır da, bu oxumaq bir başqadır. Ona görə də təşəkkür edirəm. Çox sağ olun, minnətdarım zənginizə görə, çox pozitiv verdiniz mənə. Gəlin elə Zeynəbdən, bayaq da dediyimiz ki, ən son klipi və ifası var, vermiş idi onu, arama. Onu sonra oxuyarsan, indi arama ilə başlayalım, olar mı? Verək, verək. Verməmişsiniz, onda nə vermiş, arama verib də, verib, arama da verib orada.
Necə verməyib? Zümrüt, adam deyir, verib. Sən aram, bak, aram. Həftənin birinci gündür. Başlayaq. Yox, mən özüm başlayıram. Hə, Zümrüt, başla. Elçin Məhərrəmovu da salamlayırıq. Bu gözəl bəstəsinə görə, bu gözəl ürəyinə görə Elçin də doğrudan da son zamanlar çox bu mahnıları ilə gündəmdə olur və doğrudan da nə yaxşı ki gənclərimiz var ki, bax bu işlərlə məşğul olur. Əlbəttə. Sən də nə yaxşı ki, bax belə mahnılar sevirsən, oxuyursan, amma gah oxudu ki, sevirəm, gah dedi, aram. İndi qutardı, getdi. Hə, vəsü. İndi subaysan yəni. Hə, subay. Onda da subay idi mi? Onda da subay idi, amma evlilik deyirdi ki, istəyirəm də başlayın, gördün, alınmır. Gördüm, mən istəmir. Mən də səni ömür billəri işləyəcəksən, oxuyacaqsan. Və, amma yox, Allah qismətini belə gözəl eləyər ki, Allah talanın bildiyini biz bilə bilməliyik, haçan. Amma hər şey zamanında yaxşı olur məncə. İnşallah yaxşı olar və bizim İnşallah. 34 illik təcrübəsi olan peşəkar nevroloqumuz. Bilirsiniz ki, bizim bugün həyatımız... Başlayanda nevrolojiyaya başlayırdı. Telefonu ələ alırıq, nəsə görürük, xəbər var, nəsə olub. Bu günləri bir şeydən çox əsəbləşmişəm. Bir əzdən onu göstərəcəyəm. Mən buradan Daxili İşlər Nazirliyinə müraciət edirəm. Valla, mən hərdən polisi narahat edəyəndə belə şeylərə görə özüm-özümdə deyirəm ki,
Onsuz da polisimizin okkı da işleri var ki. Karlı havada onlar gece gündüz yol nakliyatında da iş gördüler. Böyle nece diyeyim. Neyin ki burada bölgelerimizde de işler gördüler. Boş boş şeyler değil bu ama bunun karşısı alınmalıdır. Bir genç uşak var. Bu uşak aylarla da bir video çekil. Yaşlı insanları təhqir edir sözün əsli mənasında. Ya götürür zibil vedrəsini olan üstünə atır, ya bugünləri bir xanımın əlini belə tutub sonra xanıma başqa şey göstərir. Və bu uşaq haqqında heç bir ölçü götürülmür. Mən çox xahiş edirəm sizdən. Bir vətəndaş kimi, mən əsəbimə toxunur ki, bu uşağın yiyəsi varmı, yoxmu? Yoxdursa yiyəsi bu uşağı götürsünlər, aparsın, psikiyatrik xəstəxanaya qoysunlar. Yəni, bu uşaq nə qədərcə ahıl yaşında olan insanları alçaldacaq və bu bütün sosial şəbəkədə insanların əsəbinə gəlir çatır. Valla, mən bir səhv edəndə adamı gəlib odaya götürüb aparırlar ki, nəsə edirlər ki, belə-belə. Bu uşaq aylarla da bu işi görür, bunu bir dənə aparan yoxdur. Bunun valideynləri ara baxırlar. Zümrüt xanım, girin səhifələrdə o var logolu. Maşallah, bizim də bu Instagram səhifələri işlədənlər. Ay qardaş, nə baş verir? Bir xəbər sizin əlinizdən götürüb səhifədə paylaşır. 50 dənə logo vurursunuz, 50 dənə bu mərc oyunları vurursunuz bura. Pul qazananda da bir normal qazanımdır. Biz sizin əlinizdən, sizdən bir xəbər götürüb sosial efirdə paylaşa bilmirik bu logoların əlindən. Ona görə o var səhifələrdə götürün onu, göstərək. Mən burada müraciət edirəm bir daha. Bu uşağı yığışdırsınlar. Valideynləri cərimələnsin. Bu uşağın ağlı yoxdursa, bu uşağın aparsınlar, qoysunlar psikiyatrik xəstəxanaya. Mən səhərdən gələ-gələ əsəbləşmişəm buna görə. Ona görə də yeganə xanım, bizim elə günümüz, elə gələk başlayan gün birinci sizin yanımıza gələk. Ona görə nə yaxşı ki, varsınız və bugün nevrologiya sayəsində çox tanınırsınız. Peşəkarsınız, xoş gəlmişsiniz yeganə xanım. Çox sağ olun, təşəkkür edirəm, var olasınız. Azif, bax, görürsən, bax, mən biraz danışdım, üçün əsəbləşdim. Amma bu şeylər bizim əsəbimizə toxunur. Biz bu günləri sosial şəbəkədə, sağ olsun polisimiz, söyüşdürənləri yığışdırdı. Mən də vaxtında səhv eləmişəm. Mən heç vaxt səhvlərimi boynuma almağa bacarıram və dammıram. Mən də bilməmişəm vaxtında söyüş söymüşəm. Dedilər ki, olmaz söyüş söymək. Məhsuliyyət hiss elədim. Televiziya hiss elədim ki, mən orada söyüş söyüb səhər bura gəlirəmsə, bu düzdür öyrədə. Yəni, ya o olmalı, ya buralıq. Amma bugün polisimiz, sağ olsun devlətimiz, söyüşdürənlərin qabağını aldı, qışqıranları cəzalandırdı. Amma bugün tam başqa şeylərlə biz rastlaşırıq. Söyüşdürmürəm, amma deyə gedirəm, ələ salıram yaşlı adamları. Olmaz, bu ədəbsizlikdir, tərbiyyəsizlikdir. TikTokdan istifadə edirsən? Belə, arada girirəm baxmaq üçün, gördüm. Sən dediyin videonu gördüm. Əsəbə toxunmadı bu. Əlbəttə ki. Yəni, bu uşağın, bu ananın oğlu gələr, sabah onu vursa, oğlu tutacaqsınız. Ki, niyə vurdun onu? Və sən onun anasını belə ələ salırsın və niyə onu tutmursun? Onun yerinə, o, məsəl üçün, o valideynin, o yaşlı insanın yerinə Allah ölənlərə rəhmət eləsin. Hamımızın valideyni olabilir. Mənim anam ola bilər bilmədə, kimin anası ola bilər, gedər cinayətə yol verir bu oğlan. Gedərlər, vurarlar, onu şikəst edirlər. Və bunun qabağını almırlar. O gün mən bir cavan uşaq var, ondan məcbur oldum, yazdım. Adı Miridir, pis uşaq deyir. Qadın səsi ilə girir TikTokda, özü tərbiyyəsiz saytlardan seksual hərəkətlər elətdirir orada. Və 3000 nəfər adam oturur, ona baxır. Yəni, bizim cəmaat, yəni, bugün kütlə görür nəyə meyillidir? Bugünləri 3000 adam oturur oğlana baxır ki, o oğlan qız səsi ilə danışır. Və hansısa bölgədən bir oğlan ona qız inanır və o ilə hansısa bir hərəkət edir. Mən də oğlana deyirəm, özü ilə danışdım. Mənə yığıb ki, siz mənə paylaşmışsınız. Deyirəm, bax, mən səni tanımıram, sənə şəxsi qərəzliyim yoxdur. Sabah o rayonda sən danışdığın oğlanın bir tanışı səsdən tanıyar, aparar ona göstərər. Gələr səni vurar, cinayət törədər. Sən ölərsən, o da gedər türməyə. Nə olacaq burada? Yəni, biz bugün niyə bunlara meyilliyik? Yox, nəyədə biz nəyə təbliğ edirik də biz? Və ona ələ bir az dəstək olanlar bir-iki nəfər çıxdı. Dedim, valla beynimi mənim çöndərəcəyiniz, çıxıb sizin haqqınızda danışacaq. Onda cəmat sizi yıxıb sürüyəcək. Yəni ki, bu nə maraqdır bugün? Yəni ki, biz bugün 3000 adam oturur orada, flankəsi gözləyir ki, flankəs orada qız səsi ilə oğlanla nə danışacaq. Və bu olaraq maraqlıdır. Amma götürüb normal bir marifləndirici bir şeyi paylaşsan, orada marifləndirici bir hansısa kitabı, hansısa bir şeyi müzakirə etsən. Bəlkə heç orada 300 orada... Heç 30 nəfər də oturmayacaq orada. Ruslan, sizə bir sual vermək istəyirəm normaldir. Siz də sosial şəbəkələrdə baxırsınız. Bəzən də indi insan sözü, TikTok sizdə də var, girib baxırsınız. Var mı elə bir insan, sizin də ən azından
şey olmasanız da bu narkomaniye üzere ne deyil həkim de narkolog olmasanız da ama üzündən bilirsiniz. Görünür mü ki o hansısa onlar oturublar orada çanlıya hem açıblar halından, üzündən, gözündən ki bu adam bu deyil özündə döyür? Olur, elbette ki olur. Yani bunu siz istəyirsiniz, ben istəyirəm. Çünkü ben de bir neçə çaban uşaq görmüşüm ki oturub göz yaşından bilinir ki bu özündə deyil. Ve bunlar sizi niye otururlar ve bunlar valideynlere dəstək istəmirlər bunlar için? Ya dövlətdən, ya yani özel olan sektordan. Öyləsin valideyni var ki, on belə deyir, başını bırak bu adamı, hiç istəmir ondan. Yani ünsiyyət qurulsun. Baxın, asılılıq əslində asılılıq deyirik de biz bu asılılıqdırsa, illərlə bu davam edibsə. Hı-hı. Bunu 3 ay ərzində, 6 ay ərzində necə onun beynindən çıxardırıq? Bu 12 addım proqramı var da. Yəni bu çıxdı buna. Və bu təzədən cəmiyyətə qayıdır axı. Qayıdır o qonşusu ki var idi ki o narkotiklə yenə də orada qalıb o. Yenə də onun ətrafı var, içən ətrafı. Məsəl üçün biz tək narkotiklə danışmırıq da. Ümumi pis vərdişlərlə içmək var, normal içmək. O belə bir misal verir. İmkanlı içəndə istirahət edir. Kəsib içəndə deyirlər ki, güya ki alkaşdır da. Yəni öz indi bu içirsə çox. Var bizim bəzi müğənnilərimiz də var ki, onlar gecə gündüz içirlər və sonra ağılları itir, sonra da ağızlarına gələn danışırlar. Var elə müğənnilər, özlərini yığa bilmirlər. Siz nə düşünürsünüz? Bəs içkidən bəs necə? Yenə də getdi bir məclisə, götür içdə bunu. Başladı bir, dal da getdi. İnsan hər gün içirsə, o da asılılıqdır. Bəli, onu deyirəm. Hə, dünyada yani bu rakın nə qədər ölüm varsa, eyni o qədər də yani içkidən asılılıqdan var. Yəni içki asılılığını 6 ay yox, mən 3 ay yoldaşımı göndərsəm bir xanım desə, 3 ay içində içkidən asılılığını azad eləmək olur? Xeyr, eləmək olur. Bu proqramın yəni müddəti var da, kurs var. 6 ay çəkir o kurs. Ondan sonra 3 ay volunteer sıra deyirik biz. 3 gün evdə olur, 3 gün mərkəzdə olur. Keçən dəfə dediniz ki, birinci ay 3 gün bizdə qalır, bir gün evdə. 3 gün bizdə, niyə adaptasiya? Birinci 6 ay mərkəzdə qalır. Tam mərkəzdə qalır? Bəli, tam mərkəzdə qalır. İkinci hissə isə 3 aydan ibarətdir. O 3 ay ərzində 3 gün evdə, 3 gün mərkəzdə qalır. 3 gün evdə, 6 aydan sonra? Bəli. Başa düşdüm. Yəni ki, nə qədər rehabilitasiya bitsə də o nəzarət altında qalmalıdır ki, görəsiz ki, bu dəyişib ya yox. Adaptasiya. Bizim telefon xəttində tamaşaçımız var, Şamaxıdan. Hər vaxtınız xeyir olsun. Salam, salam Tariq müəllim. Necəsiz müəllim? Sağ ol, sizi narahat edən Şamaxıdan bəyəm. Siz başta olmaqla qonaqlarınızı da salamlayıram. Sizə uzun ömürdən sağlıq arzulayıram. Allah var, qar yağır Şamaxıya. Qar yağır, belə kefin istəyəm. O gün mevlişdə yığdım sizin. Motor şoru gəlir, motor şoru. Mən bilir, göndərin də mənə pul ilə də istəyirəm. Amma bilirsinizcə, balonda mənə bankada gətirin, balonda. Pünhan İsmaili mənə gətirmiş, şordu. Amma şorun içində dilim-dilim pendirlər var belə. O çox dadlıdır, mən də şoru yiyərəm, düz özüm şamaqlı olmasam da. Amma çox istəyərəm, ondan olsa alaram da hətta. Sizə qurbandım. Canımsın. Allah qurbandım. Allah sizi var eləsin. Buyurun, nə sözünüz, nə tapşırığımız? Mənim 82 yaşım var, Tolik müəllim. Allah ömür versin. 62 ildir ailəliyəm. 62 il. Bəli. Sonra Noabirin 30-da mənim yaşım olub, Tolik müəllim. Bəli. Oğlumun yaşı Dekabirin 26-sında olub. Bəli. Həyat yoldaşımın yaşı yanvarın 11-də. Aha. 79 yaşı. Allah var eləsin. Böyük oğlumun da yanvarın 11-də. Böyük oğlumun da 59 yaş tamam olur. Kurban olaram size. Allah sizin ailenizi korusun. Allah sizi de korusun. Sizden xahiş edirəm, xahiş edirəm. Bəli. Ya ömrün mahnısı. Ya xüddəki qəmərin. Bizim için təbrik eləyəsiniz. Baş üstə, baş üstə. Onda qəmərimi ifa elədi. Oxuya bilərsən. Vasif oxuyacaq sizin için. Ay Allah, ne güzel. 82 yaşı var, xanımının 79 yaşı var, 62 ildir evlidirlər. Allah sizin ailənizi qorusun, müəllim. Buyur. Həsrətli yollarına səyirəm, həm olub qoyaram həribə. Həsrətli yollarına səyirəm, qoylanaram yollarına qəribə. Hey, duman dağlar gözəli, dağlar gözəli.
minnettara, mən əminəm ki, xoş oldu. Amma Vasifin də sevilən ifaları var. Mən bilirəm ki, ekran qarşısında oturan tamaşaçılarımız Vasifdən də bir ifa istəyir. Buyursun, Vasif Əzimovdan bir ifa gəlsin. Biri var ürəyimdə, çox gizli dərində, əksiyənə canlanır gözlərimin önündə. Biri var ürəyimdə, çox gizli dərində, əksiyənə canlanır gözlərimin önündə. Çırpınır gecamda, sen olmayanda, sen olmayanda. Sanki karanlık çökür, emin o anda, sen olmayanda. Ruhum ele çırpınır gecamda. Yeni bəstələrindən biridir. Deməli bu mahnının mən son ifam demək olar, hə bu dələ. Son ifam budur. Bizim dostlarımızındır və musiqisi Fərahim qardaşım var, dostumdur, onundur. Bir sinif yoldaşım var, Üzeyir, sözləri onundur. Yox, sözləri Fərahimindir, musiqisi Üzeyir. Onların heç birinin nə musiqiyə, nə şeirə aidiyyəti yoxdur. Vasif, son günlərdə müşahidə edirsən, trenddə nədənsə birinciliyə qalxan, yəni bax, bu janrda oxuyan mahnılar hələ yoxdur. Bu bayramdan sonra deyə istirahat edir də hələ kitlər yoxdur. Misal üçün, Zeynəb mahnı oxuyub təzə 9-cu pillədəsən hələ ki, səhv etmirəmsə, düzdür mü? 8-dəyirəm, onu mən sadəcə... 8-dəyirəm, yəni yox, sən onu eləmirsən. Yəni bir ara
düzün deyim de çok bayağı ifalar, çok böyle bayağı ifalar birinci yerdeydiler. İndi şükür Allah hele ki de bir sakinçiliydi, okumullar ya da yatlarından çıkıp hele yatıblar hele yok. Yani ki nedir bu? Hele problem oldu daha tolik. Problem oldu ki ancak fikirleşirler ki hamısı yok ama ekseriyet beledi ki trende düşüm. Ay Allah trende düşmesem. Yani ben neye fikir veririm? Sözümü kesin balalarımın toyunda, balabın toyunda inşallah. Hatta özüne çok güvenen dostumuz. Akşın Fatih deyirdi ki benim her mahnım trend birdi. Ama Perviz Bülbüley'in duya tokudu bəli trend bir oldu. Nefesle okuyanı trend 1 oldu, vefa ile okuyanı trend 1 yeni bir hanımla okudu, trend 1 olabilmedi. Uğursuz oldu. Misal şunu da ben fikirleştim ki o mahnı 3'te diyandı da yani birinci pille, ikinci pille yerindeydi. Hatta Üzeyir'i keçdi belə, Üzeyir 3'teydi ama bugünleri Üzeyir'in bakmayla ki 2 milyon 200 binden çok YouTube'da abonesi var. O da trend 1 olabilmedi mahnısıyla. Ya da trend... Neyin göstericisi değil? Hey, aslında hiç şeyin göstericisi değil. Bakın, ben bir şey başa düşürüm ki, trendle bugünleri trendde bir olan onsuz o pulunu bir olmasa da kazanırdı. Allah ömür versin. Alim Qasımov trende düşse ne olacak, düşmese ne olacak? Ama yani onlar özlerine bir şey güvenir de öyleşmişler buna ki, trend bir olur. Bayram ediyordu. Tort kesen görmüştüm ben Müğayyid'in sayfasında. Valla şarjı asadına tort kesen ki birem. Neyse böyle trendlere inşallah. Yok, bazen trend olur Tolik. Ama gelir ilk pillelere kadar. Ama bu mahnını hiçbir yerde işitmirik ve diller ezberi olmur. İnsanlar sevmir. Trend olur mahnı ama sevmirler nedense. Ne bileyim, bizde de ki Azerbaycan'ı bilirsiniz de deyirler ki bazen ki bu başka platformlar var. Dünyada tanınmış. Mesela Apple Music'ti, ne bileyim. Spotify'da. Bunlar pul, yok, Spotify bu belirli ki bunu pulundan almak olar. Bir program var orada vırırsan oraya. Bizde Azerbaycan'da, Nadir benim dostumdu. Biz Nadir'le işleyirik. Nadir dedi ki benim 7000 müğennim var. Apple Music'de 7000 mahnı vardı müğənnilərlə bir yerdə. Mənə aydı 3000 dolar pul ödəmir. Deməli orada nədir? Deməli 10 nəfər adam Apple Music'de götürsə sənin mahnını alsa 1 dollardı biri. Sən olursan birinci orada. Və bunu bayram edirlər ki birinci olduq Apple Music'de. Yəni bura Jennifer Lopez söyledi milyondan adam. Yəni orada heç kim deyə bizə pul verib mahnı alan? Bir DJ ilə doldu YouTube bundan pulsuz. Yəni girirlər rəşiləri satları pulla alırlar 1 dollar 2 dollar verib. Hərəsi bir telefondan bir dəfə ala bilər. Alırlar fürsə olur birinci başlayırlar ki Apple Music Azərbaycanda filan kəs belədir belədir. Yox bunlar 14 dollarlıq sevinçdir. Başlayırız 14 nəfər adam alıb olub birinci. Ona görə də gəlin biz hər zaman birinci olan sponsorlarımızdan danışaq ki, onlar öz işlərində birinci olsunlar. Xalqa çünki xidmət edirlər. Verişimizin baş sponsorum 34 ildir ki, Azərbaycan xalqına doğrudan da çox peşəkarlıqla xidmət edən Azərbaycan Tibb Universiteti Tədris Cərrahi Klinikasının həkim nevroloqu Yeganə xanım Rəşidova 4 yaşından yuxarı bütün pasientlərin qəbulunu keçirdir və siz də biləsiniz ki, əgər sizdə də gecə baş gicəllənmə, kəskin və xroniki baş ağrıları, boyun və bel ağrıları, miqren və gərginlik sindromu, panik atak, epilepsiya, yuxusuzluq, yaddaş pozğunluğu, üst sinir nevriti, insult, qıcıqlanmış bağırsaq sindromu, iflic, Parkinson, əsmələr, qulaqlarda uğultu, yuxuda gəzmə, beyin qanamaları və infarktlar, üz və qollarda olan keyləşmə, qarışqa gəzmə kimi hissiyatı olanlar da bilsinlər ki, bu nevrologiya aiddir və bizim peşəkar həkim nevroloqumuz Yeganə xanım Rəşidova tez bir zamanda sizi müalicə edəcək və bu xəstəliklərdən qurtaracaq canınız və inşallah da ki, normal həyatınıza davam edəcəksiniz. Əlaqə nömrəsi 050 55 və 70 operatorları ilə 332 52 46'dır. Mütləq də ki bu problemlərlə bağlı başqa həkimlərə getməyin və bilmədiyiniz dərmanları içməyin. Çünki nevroloqiya çox həssas bir sahədir. Buna görə də peşəkar həkimimizə müraciət edəcəksiniz tez bir zamanda. İnşallah da ki həyatınız normaya düşəcək. Bununla əlavə bildirmək istəyirəm ki, verişimizin xüsusi sponsoru bir illərlə deyib bir illərdir fəaliyyət göstərən SPR Sosial və Psixoloji Rehabilitasiya Mərkəzidir ki, müxtəlif pis vərlişlərdən və asılıqdan əziyyət çəkən şəxslərə kömək edir. Mərkəzdə dünyaca məşhur 12 addım proqramına uyğun işləyən peşəkar komanda fəaliyyət göstərir ki, xüsusi proqram vasitəsilə narkomaniya, alkoqalizm kimi pis vərdişlərdən asılı olan şəxslər yenidən normal həyata qayıdır. Biləsiniz ki, dərman atmaqla, gedib, nə bilim, dispanserdə yatmaqla, ola bilər ki, sizə nəm iğnələr vuracaqlar, biraz keyləyəcəksiniz, bil, amma 12 addım proqramı dünyada tanınmış proqram, şuuraltı,
Siz 6 ay müddətində bu rehabilitasiya mərkəzində qaldıqdan sonra tam sərbəstcəsinə yeni bir həyata, ağ vərəqlə yeni bir həyata başlayacaqsınız və bilin ki, mərkəzdə tam məxfilik qorunur və bütün bunun üçün müqavilə imzalanır. Hər bir müraciət edən şəxsə aldığı yardımlar sayəsində ailəsinə sosial həyata dönüş zəmanət verilir. Baxın, zəmanət də verilir ki, sizin evladınız, atanız, əminiz, qardaşınız sağalacaq. Yəni, bu əməldən uzaq yazacaq. Esprer Sosial Psixoloji Rehabilitasiya Mərkəzi bugünə dək mindən çox şəxsi psixoloji yardımlar göstərib. Əlaqə nömrəsi 099-998-33-33 077-223-43-93-dür. Amerika Oftalmologlar və Orta Keratologlar Akademiyasının həqiqi üzvü olan oftalmoloq cərrah və hal-hazırda miyopiya və lazer mərkəzinin rəhbəri Günay xanım Əliyeva bütün yaşda, yəni 35, 40, 50, 60 yaşında olan insanlar var ki, bunlar eynəkdən azad olurlar. Amerika istehsalı olan ağıllı linzalar əməliyyat sayəsində gözünüzə qoyulduqdan sonra 100% görməklə həyatınızı keçirdəcəksiniz. Balaca balalarımızda, birinci sinif, ikinci, üçüncü sinifdə gedən uşaqlarımız eynək taxmaqdan kompleks yaşayırsa və miyopiyadan əziyyət çəkirsə, ilk dəfə Azərbaycana miyopiyanın qarşısını almaq üçün gecə linzalarının tətbiqini Günay xanım Əliyev eləmişdi. Bundan əlavə 9-15 yaş arası gənclər isə defokus linzalarından istifadə edib bunu gün ərzində taxmaqla miyopiyanın daha da artmasının qarşısını alacaq. Ona görə də heç tərəddüd etmədən Amerika Oftalmoloqlar və Orta Keratoloqlar Akademiyasının həqiqi üzvü olan Günay xanım hər il bilirsiniz ki, Amerikaya dəvət alır və oftalmoloq olaraq Azərbaycanı orada təmsil edir, gedəcəyiz. Yeni nəsil linzalardan danışdım. Bundan əlavə oftalmoloq cərrah Günay xanım Əliyeva zamanla göz ətrafında buraxdığı izləri çapıqsız, kəsiksiz blefaroplastika əməliyyatı ilə aradan qaldırır. Eləcə də endoskopik qaş gərmə, badam göz və mirvari suyudur, katarakt əməliyyatı deyil. Yəni, bunların hər birisinin peşəkarcasına həyata keçirdir. 050-850-85-00-dır. Biz neyin edirik? Bizim bugünlər Şəbnəm xanım gəlməliydi, amma biraz işləri oldu, gələ bilmədi. Gəlin, Şəbnəm xanımın da suallar verilir. Onun cavabına baxaq, ondan sonra reklamlara bağlanırıq. Aşırı qarın sallanması olan pasiyentlərimiz olur ki, təbii ki, müraciət edirlər. Yəni, subay xanımlar da müraciət edirlər bizə. Çünki onlar diskomfort yaradır. Yəni, istədikləri yenə giyimi giyinə bilmirlər. Sosial həyatda, istimaiyyət içində yəni, özlərini rahat hiss etmirlər. Və biz ilk öncə onlarda yəni anamnez topladıqda soruşuruq. Yəni gələcəkdə övlad gətirmə planınız varsa, yəni bir müddət ara verməlisiniz. Ancaq bəzi pasiyentlər olur ki, özləri təkid edərək bu əməliyyatı istəyirlər və biz heç bir problemsiz bu əməliyyatı icra edirik onlara. Yalnızca övlad dünyaya gətirmə planlarında bir müddət ara vermələrini tövsiyə edirik. Yəni, bir müddət aradan sonra normal, yəni, uşaq dünyaya gətirə bilərlər. Ancaq yenə də yenidən geri dönüşlər ola bilir. Yəni, əməliyyatdan sonra yenidən qarında, yəni, diastazda genişlənmələr ola bilir. Yəni, qarın piyinin artımında, yəni, fərqlər ola bilir. Aşırı qarın sallanması olan pasiyentlər... Baş sponsor nevropatolog Yeganə Rəşidova. Xüsusi sponsor SPR Sosial və Psixoloji Rehabilitasiya Mərkəzi. Oftalmoloq cərrah Günay Əliyeva. Plastik estetik cərrah Şəbnəm Əliyeva. Sonsuzluq uzmanı Olcay Turqut. Qüsursuz nitq və psixologiya mərkəzi. Uroloq-androloq Elnur Hüseynov. Aid qrup xaricdə təhsil mərkəzi. Stomatoloq ortodont Könül Cəfərovanın sponsorluğu ilə tarixin bir günü verilişi davam edir. Pəncərəni dənlənirdi bir an.
maşallah sənin göğərçinin deyir o deyir, sən deyir sərçədə müğayət olur, qaranquş gəldi gedərdi deyir. Ona görə də göğərçinin də qayda. Sən bir gün bunu ağatlı oğlan elədin, bir gün onu göğərçin elədin. Yazılı günü gündən. Qalmışam ağların arasında. Bizim Şuşandan satdan oxuyacaq ki, Şuşandan gəldi. 012-404-84-24 bizim canlı efiriz nömrəsidir. Zənglər bizi gözləyirik, təbriklərimiz varsa təbriklərimiz. Sevilən ifaçılarımızın da burada oturublar. Onlara da maraqlı suallarımız var, verə bilərsiniz. Amma bizim suallarımız var həkimlərimizin, həkimimizə. Mütləqdir ki, Yəni xanımdan soruşmalıyam ki, xoşbəxt görünmək istəyən insanların xəstəliyi nədir? Məncə, paxıl olmamaqları ilə xoşbəxt görünərlərdir. Tövəkkəl, ilk öncə bir dənə məndə o təbriklər demişkən, mən dünənləri, bilirsən, bizim son beşiyimiz, sən də görmüşdən. Allah o gün olsun, onun toyunu görə inşallah. Çox sağ olun, təşəkkür edirəm. O, necə deyərlər, mənim həyatımın bəlkə də dəyişən, həyatımın bir səhifəsi olan kiçik oğlumun ad günü idi. Burada yəni, da Amerikadadır. Xeyr, Amerikadadır. Gətirin o iş, bax burada verilişim. Yəni ki, qoy burdan da biri onu təbrik edim. Həqiqə, bağırma basma mənim həyatımın, nə bilim, ən gözəl səhifəsidir belə desək. Allah bütün balaları xoşbəxt eləsin. Amin inşallah. Belə, bunu deyim, qoy bir... Cavitdir, dadır. Cavitdir, bəli. Cavit, mən də səni təbrik edirəm. Sənin ən bacımın toyunda biz tanış olduq. Və doğrudan da mən düşünürəm ki, sən... Ali Savadovu orada bitirəndən sonra devlətimiz üçün, devlətçiliyimiz üçün İnşallah. Layiqli vətəndaş. İstəyir burada, istəyir orada yaşasın da bir Azərbaycanlı olaraq devlətimizə, devlətçiliyimizə hər zaman valideynlərin kimi, çünki sən bütün nəslin həkim nəslidir demək olar, xidmət edəcəksən. Buyurun. İnandırım, burada heç elə şeyə qarışmazdı, amma orada yenə necə lazımdır Azərbaycanlığı təmsil edən bir nümayəndədir, belə deyək, universitetdə. Allah bütün valideynlərin gözündə uşaqlarına bir çıraq eləsin, içində Amin. Də bizimki qarışıqlı. Yəni, bu xoşbəxt görmək istəyən insanların nədir xəstəliyi? Bax, həqiqətən bəzən var ki, həqiqətən bir insan xoşbəxtdir. Əlbəttə, xoşbəxt olan bir xoşbəxt kimi görsənəcək. Bəzən də olur ki, elə xüsusilə də güclü xanımlar var ki, o bir, necə deyələr, bir bədbəxtçiliyini, bir həyata qırılmağını, sınmağını, yəni tapdanmağını, yəni belə xoşbəxt görünməklə göstərir. O da çox gözəl bir, necə deyələr, xarakterdir. Bəli, onu mən onu deyə, o xəstəlik kimi mən onu adlandırmaram. Yəni, belə bir xarakter var ki, insanlar həqiqətən, niyə də olmasın ki, yəni insanın bir öz daxil öz ailə daxili problemlərini hər kəsə çezdirməyi, hər kəsə necə deyirlər, yansıtmağı düzgün deyər ki, kimsə bir insanın problemini həll edə bilməz ki. Elə birisi varsa, mən alqışlayıram onu. Həqiqətən çox gözəl bir xarakterdir. Amma bəzən həqiqətən elə bir xəstəlik də var. Ona psixologiyada, psixiatriyada, şairişən hallar nevrozu kimi də qiymətləndirmək olar. Yəni, insan bütün günü var elə bir şeylə, bəlkə siz də görmüşsünüz, tutaq ki, özünə xas olmayan, yaşına xas olmayan bir dənə bir saç aksesuarları yoxdur. Məsəl üçün, saç aksesuarları... Yox, Allah eləməsin, mənim qətiyyəm, məni sən Allah... Niyə Allah eləməsin, seçəm, adam yəni dostum... O mənada yox, məni şov biznesə, yəni bu skandallara qatma qurban sənə, mənim o xarakterim yoxdur, mən heç kimi nəzərdə tutmuram. Yəni, özünə aid olmayan, yaşına uyğun olmayan bir aksesuarımı salır, bizdə də bizim bir doktorumuz var idi. Bir də baxırdın ki, bir necə o toyuq qanadları var. O toyuq qanadlarını bir-birinə bitişdirib, saçına bir dənə aksesuar kimi bağladı, gəldi. Yəni ki, müəyyən bir xarakterlər var, özünü necə deyərlər, göstərmək, özünü kimlərə cəmiyyətdə seçilmək, seçmək istəyən belə xarakterlər də var. Və əlbəttə ki, onu bir kənardan nəzarət etsən, kənarda ona bir fikir versən, onun tək o deyil o xarakteri, onun başqa bir xarakterlər də var ki, yəni seçilmək kimi xarakterlər var. Tək bir insan birinci dediyim xarakterdə olsun ki, özünün yəni əzilməsini xoşbəxt ayaq üstə durmaq kimi versin qələmə. Mən elə qadınlar, mənim xəstələrim də var. Amma əslində, yaxşıdır elə qadınlar ki, onlar öz bədbəxt həyatlarını ortaya qoymurlar, insanlara negatif ötürmürlər, bu normaldır. Amma bu da nevrologiya aiddir, deməli. Nevrologiya, mənim çox elə xəstələrim var, ona görə belə gördünüz, necə belə əminliklə onu dedim ki, belə bir insanlar var. Deyir Zeynəb, təzə pasiyentimiz var. Özü nə qədər içində əziyyət çəksə də, pis olsa da, hər zaman özünü xoşbəxt göstərək, düşmanları sevinməsin. Hər zamanda, yəni, danışdığı doktorumuz mən elə istəyirdim ki, özüm deyim, çox sağ ol, Tolik, sən dedin. Məndə də elə bir şey var, bilmirəm, indi bu problemdirmi, yoxsa özüm həmişə dik dayanmağım üçündümü, güclü dayanmağım üçündümü bilmirəm. Heç vaxt heç kimə problemimə danışmaram. Danışaram, bəlkə bir neçə, o da günlərlə bəlkə yığıla bilər məndə, hər bir insanda olur problem. Aylarla, illərlə yığıla bilər, oturaram 10 dəqiqə danışaram ya yox.
Bilirsiniz necədir? Baxın Zeynəb xanım, belə olanda sizin, bizim cəmiyyət onu qəbul etmək istəmir. Amma əslində hər bir kəsin bir dənə psixoloqu, ya nevropatoloqu olmalıdır. Valla o bəzən düşünürlər ki, nevropatoloqa niyə gedim, dəliyəm mən? Psixoloqa gedim, niyə dəli? İnsan olmalıdır. Sizin, sizin könlünüzə, ruhunuza yaxın olan bir nevropatoloq mu deyim, psixoloq mu olmalıdır ki, həmin anlarda bölüşəsiniz, paylaşasınız. Amma ki, hər bir kəs sizi sevən də, sizi sevməyən də artıq onu böyüdəcək bir dənə problem yaşayacaq. Bax, hər bir fikir bildirəcək. Zeynəb xanım, belə bir problemləri var. Yeganə xanım, bizim bu saz oğlan var, saz ifa edəyən, bu ayağı əsir, mən də əvvəl eləyidim. O da nevroloji bir problemdir. Əsmək mi, yoxsa üstü ona əsmək istəmədən o babuşkanı Asif giyindirtirib və onun boynunu sıxır və mən özüm əsəb oluram. O, özü oturub babuşkasız olaraq və o əsir, mənə belə yəni, əslində mənə nəyisə məcbur düz eləyəmək olmaz, çətin mənə kizlər bürcəyəm. Mən qırıb ataram, yəni mən ki, amma görürüm ki, o əsəbləşir, mən bayağıdan fikir, çünki onun boynunu sıxır, insan özün komfortsuz istifadə edir. Ona görə də, Asif, sən uşaqlarımıza nevroloji problemlər yaratma gidən, yəni səliqəli olmalı, özün də onda bağla gidən. Niyə vurmadın bugün? Qastuk bağlayan var burada. Bizdə o qədər qastuk taxanlar var ki, burada bu saat uşaqlar. Beyləqandan zəngimiz var bizim. Beyləqanda bu saat bir qoyunlar var ki, gəl görəsən. Amma o günləri bir şey eşitdim. 9 kiloluq qoyun. Bu laf balar. Qoyunu 9 kilo qoyun necə kəsmək? Quzu. Onaq kəsmək olmaz. Günah deyir o. O yox. Onaq kəsmək. Sütdən ayrılmalıdır. Sütdən ayrılandan sonra demək kəsmək olar. Hər vaxtınız xeyir olsun, Ramin. Salam əleyküm. Necəsiz? Çox sağ ol, Toliq müəllim. Beyləqanda qar yağıb. Bəli, bəli. 35 santı belə qarımız var. 28-30 bəzi yerə də. Maşallah. Hər birimizi salamlayıram. Mən Beyləqan rayonu Dünyamallar kəndinə zəng eləmişəm. Əcəb eləmiş. Allah köməyiniz olsun. Mən hər birimizə minnətdaram. Zeynəb xanıma da çox sağ ol deyirəm. Vasif müəllimə də. Bütün qonaqlarınızı salamlayıram. Əleyküm əsəlam. Çox gözəl bir məqama toxundun. Sosial şəbəkələrdə artıq əsir danışma. Çox sağ ol. Minnətdaram ki, onun qarşısını alırsınız sizin sayənizdə. Sağ olsunlar hamısı. Mən Vasif müəllimi salamlayıram. Sağ ol. Vasif müəllim gözəl insandır. Mən bir söz deyim, mənim bu ifadəm pis başa düşülməsin. Vasif müəllim kimi oğlanları analar 300 ildən bir dünyaya gətirir. Estağfurullah. Allah var eləsin, əziz qardaş. Çox sağ ol. Vasif müəllim, mən xətirim çox sağ ol. Yəni, bir münahilə münasibətim də yoxdur, ancaq efir vasitəsilə tanıyıram. Hər birinizə minnətdarım. Zümrüt xanıma da öz təşəkkürümü bildirirəm, məni xəttə qoşdur. Ona mütləq, o eləməsiniz, o sizi qoşmazdı ki. Yox, o da mütləq, öz adını da deyib sizə, görürsünüz. Yox, mən özüm soruşdum, ona asovu minnətdarımı bildirirəm. Çox sağ ol. Hər birinizə, sizin verilişinizin uzun ömürlü olmanı istəyirəm. Ramin, bax, mən sizə bir söz deyim, bax. Mən bayaq da etdim, mənim də səhvim olub sosial şəbəkələrdə. İnsanım da səhvsiz Allahdır, qurban olma Allah, hamımızın bir səhvi var. Amma bu bizi qıcıqlandırır və sizcə bunun əhatəsində olan dostlarımı, tanışlarımı, bu adamlara demirlər ki, bunu etməyin, etməyin bunu yəni. Mən sizə bir söz deyəm, üzr istəyirəm. Mənim 42 yaşım var, 42 yaşım var. Mən hələ indiyənə qədər o WhatsApp-lı telefon nədir onu bilmirəm, işlətmirəm. Elə yaxşı bilmirəm, problemlər oradan başlayıram. Bəli, elə bünövrəsi ondan başlayır. Mənim bir dənə prostat elim var, onu işlədən, qulağı dişlikdə odur. Nə işlə məşğulsuz Beyləqanda? Mən özüm video operatoram. Aynə gözəl, güzəl. 2000-ci ildən toy çəkirəm. Allah canınızı sağ eləsin, Allah tanrı o qədər huzur versin ki, özün bir dənə çəkiliş komandası, qrup yaradasın, o rəhbərliyi deyəsin. Çox sağ ol, minnətdaram, var ol zəngimizə görə. Görürsən, Vasif, səni sevənlər də var. Sağ olsun. Və səni dəyərləndirənlər də var. Asif deyəmə, buna hər... Asif, Vasif, Agasif, o kino yadıma üçün. Oxşuyurlar özü balacasına. Buruq saça yox, o birisi oxşuyursun. Asif var, Vasifı, bir də Agasif də tapsan. Agasif tapacaqam burada birini, bir gün gətirəcəyəm. Vasif, bax, xoşbəxt görünmək sualı verdim. Bu günləri bir çox müğənnilərimiz də yalandan xoşbəxt görünürlər. Acıqamı görünürlər bunu, bicli cəmiyyəli efirlərə çıxılır, acıq verirlər evləri ilə, maşınları ilə, mülkləri ilə. Bu acıq verməkdir misal üçün də. Yəni, məndən soruşsalar ki, ayaqqabı neçə demərəm özlüyümdə. Misal, deyərəm 20 manat deyindir, inananlar inanmayanda doğrudan deyir, uzağa başı olsun 25 manat misal üçün. Amma müğənnilər çıxıb abartırlar bunu, kişi xeylaqları da var. Sənin də içində dostlarım var ki, biraz pafosuna həyat göstərmək istəyirlər. Yəni, Justin Bieber yoxdur da Azərbaycanda da, göz təyyarəsi olsun, ya da ki, nə bilim, Ricky Martin, nə bilim, indi Azərbaycana görə 10 milyonluq əhaliyə görə ulduzdurlar. Amma səncə, niyə bunu edirlər? Bunun səbəbi
müxtəlif səbəblər ola bilər. Məsələn, xoşbəxt görünməkdən vacib olan xoşbəxt olmaqdır. Əgər sən xoşbəxt deyilsənsə, görün, hə görün. Yəni, görsən nə olacaq, görünməsən nə olacaq? Əgər xoşbəxt deyilsənsə, çalışmaq lazımdır, xoşbəxt olasan, xoşbəxt görünmək, lap çıx ayaqqabı reklam elə, çıx maşını reklam elə, evi reklam elə. Bunlar hamısı qutaran şeylərdir də, bir gün bitəcək. Bəli. Maşındır, getdi divara dəydi, Allah iraq eləsin. Çoxsun da özünü döyürür. Onun deyilmiş. Hə, yəni, nə olar ki, nə olur ki, maddiyyatla ümumiyyətlə övünməyin nə adı var? O mənə heç vaxt çatmayıb, bu gündən sonra da çatmayacaq. Maddiyyatdır, bir şeyin ki, adı maddidir də, bu qutarır. Bax, Zeynəb, siz sual verəcəyim indi, amma Zeynəb ilə sualımı soruşum, yaddan çıxmasın. Bax, bu yaxınlarda bildim ki, bizim də verişimizdə dostumuz Səidə Sultan illərlədir. İfa ilə sənə təriflədi, özü çox təriflədi. Dedə o qızdan xoşum gəlir, belə ilə. Amma ortada bir qalmaqal çıxdı. Çünki o nəfəsin ifasını bəyənmədi. Düzdür, siz danışmırsınız, onu başqa yerə qoyaq. O başqa, məsələ. Dedi ki, o qız gözəl qızdır. O demədi, o pis oxuyur. Dedi, gözəl qızdır, qəşəng ifası var, amma mahnı seçimi yaxşı deyil. Və belə çıxdı ki, Vəfa Şərifova gəldi. Vəfa Şərifova Səidə haqqında fikir bildirdi. Özgənin badına getdi, Səidə də ona cavab verdi. Və ortada yanan yenidə vəfa oldu da. Səncə bugün primitiv mahnılar var. Bu primitiv mahnılar bu müğənnilərə söz deməyə haqq gətirir. Səncə Səidə Sultanın bugün nəfəsə söz deməyə ixtiyarı vardır. Çünki Vaqif Kərazilərdə məktəbidir, ən azından illərləndir bu sahədədir. Tanınır, yəni pis də demədi heç bir şey. Səncə niyə bugünləri müqayisə edirlər və deyirlər ki, bizim haqqımızda danışmasınlar? Mən birincisi o məsələlərə ümumiyyətlə qarşılamaq istəmirəm. O izni verirsə kimsə, danışırlar sənin haqqında. Yox, o izni vermirsənsə, sənin haqqında danışmırlar. Niyə mənim haqqımda danışmırlar? Mənim oxumağım haqqında. İzin verməmişəm, çünki mən təhsilim var. Sabahlar sənin haqqında verişimdə danışaram. Yox, mən təhsilim var. Hə, yox, mən və mən heç vaxta durum. Yox, təhsilim var, çünki mən bilirəm axı nə oxumalıyam. Mən canlı da oxuyanda bilirəm nə oxumaq lazımdır ki, qarşımdakı sənətçi dostum və yaxud da hansısa bir sənətkar deməsin ki, o nə bir abırçı oxuyandı, get qızım dərs al. Mənə o sözü məsəl üçün demirlər. Çünki mən dərsimi almışam və bilmədiyim şeyi də ifa etmirəm, oxumuram və heç vaxta efirdə çıxıb deməmişəm ki, mən çox əla oxuyanam, mən hər şeyi bilirəm. Yox, qədərində muğama da getmişəm, vakala da getmişəm, amma çərçivəmdə oxuyuram ki, qarşımdakını nə narahat eləməyim, nə də o mənim oxumağım haqqında nəsə bir söz desin. Sənət haqqında ümumiyyətlə danışmağı sevmirəm. Oxuyuram. Yaxşı, dostun Türkən Vəlizadənin oxuduğu Adil Qaracı ilə mahnı nə qədər xoşuma gəlib, amma səmimi. Mən onu yalan deyərəm, bir dəfə dinlədim. Yəni, bilmirəm. Dinləmişsən mahnılarını? Yox, təzə mahnılarını. Baxdığınız oldu, təzə yeni duetdir, sabah da qonaqlarımızdır bizim. İnşallah. Yəni ki, gözləntili... Gördüm nəsə, görüntü olaraq, klip də çəkibələdir. Amma mahnıya qulaq asmışam. Amma səncə, bax, mən nəyə demək istəyirəm? Bax, sən Talib Talib ilə tutmuşsan. Səndən başqa Talib Talib ilə 10 dənə müğənni olsa, o sizin yerinizi vermir. Düz deyirəm, zəf deyirəm. Türkan Pərviz ilə tutub. Nəqqədə ekspromt eləməyə çalışırlar, ora-bura, bura alınmır. Pərvizdə də bu alınmır. Hə, qəbul etmir insanlar. Başlayır artıq aqressiya bəsləməyə. İnsanlar sənə deyir ki, bu nədir belə? Bundan oxumuşdun da, zatən çox yaxşı idi, gözəl. Mən nəyə də hazıram? Məsəl üçün, Talib Taliyə yenə. Bugündən sonra lap yeni çıxan müğənni ilə də ola bilər, duet oxuya bilər. Amma inanmıram, Talib Taliyə ağıllı adamdır. Yox, çox yaxşı insandır, ağıllı insandır. Əlbəttə, o bilir addım atanda necə etmək lazımdır. Amma yenə edə bilər. Bəlkə ola bilər tamaşaçı məndən də çox yaxşı qəbul edər. Ola bilər. O da ola bilər. Bəlkə də ümumiyyətlə heç qəbul etməz. Amma mən Vasif Əzimovla məni çox tanıdılar. Sən ilk addımların vasifən olub, bax. Çox tanıdılar, çünki... Sən ilk addımlarında, hətta bizim verişi də çıxmışsın da, Zeynəbdən, ilk dəfə, hə, demək olar ki... Türkən də ilk dəfə mənim efirmə Xəzərdə çıxmışdı, yox, Rüzəsəli kanalında. Amma sən Xəzərə gəlmişdin və ondan səni, Vasif bizə zəng vurdu ki, öz salonda pul ödəməmişdin kanala. Yox, mən bilirəm, mən ona gətirmək istəyirəm. Sən zəng vurdun ki, o məydən oxuyub deyə, mən publisiyada istəmirəm olsun. Ki, duet ortağımın da sözü keçəri olur. Yox, şans deməyim, nə deyim. Mən həmişə deyirəm, Vasif Əzimov olsa da, olmasa da, efirlərdə də özü də zatən eşidim. Mən şəxsi həyatımızda da, kənarda da, dostlarla da oturanda, ümumilikdə deyirəm ki, bu insan mənim mükafatımdır. Nəyə görə? Çünki hər bir şey düzdür, verən Allahdır.
Allah Teala bu insanı mənim qarşıma Vasif Əzmovu vasitəçi olaraq çıxartdı ki. Sonra getdin Talib Taliyin yanında. Bu da çox sağ olun. Yox, Talibla deyə toxumuşdum 2015-də. Keçsin, Allah rəhmət eləsin Michael Jackson anı. Yəni bildin necə? Mən qırağdan baxıram sadəcə olaraq belə o deyil. Vasif yox. Vasif mənə o qapıları açdı hamısını. Açdı bir-bir. Vallahi yoxdur. Vallahi mən çox gözəl tanıyıram Vasif. Mən işləməyən zamanlarımda, mən avtoqaza keçirəndə. Yəni bunu heç yerdə deməmişəm, amma deyirəm ilk dəfədir. Vasif mən işləməyən vaxtlarımda, mən pul qazana bilməyən vaxtlarımda bir ay, iki ay, üç aymı Vasif Əzimov gedib pul qazanıb, toyda oxuyub, gəlib mənim evimə, gizlin mənim boşqabımın altına pul basıb gedən adamdır. Mən onu heç bir vaxt unutmaram və ilk dəfədir bunu buradan da deyirəm. Və mən həyatı boyu unutmaram. Valla, çox başqa cür ürək var. Mən xəstələndim, mən səhsənə yazıcıyam. Boşqabımın da altına dərdə gəlir. Valla, yox, rəhmətli anam çox istəyirdi Vasifi. İndi çox istəyirdi. Həmişə deyirdi ki, gəlirəm mamanı görməyə. Çox vaxt. Amma mən o mani ilə gəlirdi. Hə, bəhanə idi. Çünki bilirdi ki, mən pul qazana bilmirəm. Evə də, ailəyə də mən baxıram. Mamam deyirdi ki, o qabağızdan deyəcək, mən qoymazdım onu desin. Sən bizə gəlsən, mən balışımın altında pul qoy gedir. Yox, valla, yəni belə yaxşı insanlar ümumiyyətlə Vasif Əzmov. Sən kartıma göndər. Halal xoş, əlbəttə. Amma Zeynəb səmimidir. Mən onu verilişimə çəkmişim, YouTube verilişimə. Orada onun səmimliyini gördüm. Bəzilər yazır ki, Zeynəb quru qızdır, nə bilmə. Zeynəb quru deyil. Zeynəbə həyat belirlədi ki, daş ürək deyil. Bilsin ki, o qadınlar var, buz qadınlar var. Qapalı. Bu qapalıdır, özünə qapalıdır, çox açıla bilmir. Və düz eləyir. Çünki çox sirrivi deyəndə bir gün başıma qaxınca eləyirlər. Eləyirlər, elə eləyiblər də. Orada, burada, haradasa ya belə tanışlardan, dostlardan da deyirlər ki, məsəl üçün Zeynəbi, belə qrubu deyəcəm də ki, Zeynəbi sən çıxartdın ortaq. Mən xoşlamıram elə şey, ümumiyyətlə. Zeynəbi mən çıxartmadım. Müğənlər deyir onu. Bunu zaten Zeynəb deyir axı. Zeynəbi vasitə çıxardım. Sizi ki çıxardım, hansı? Yox, çıxartmaq deyəndə ki, əslində biz vasitəyik haradasa bir pilli atmaq üçün. Amma indi adam oxuyur da, mən oxumasaydı, hacansa çıxacaq da, fərqində sənəti var bu adamın. Yox, mənim gec yadımdır. Mən Xəzərdə veriş aparırdım. Vasif dedi ki, mən bir müğənniyinə gələcəyəm, bax, sən bayaq deyirsən, nə olsun ki, Vasif deyib incimətindən, hindiyəcəm, bizim verilişə ilə ifaçılar var ki, kişi ifaçılar yığır mənə, deyir ki, mənim tərəf müqabirimlə bir duet oxumuşam, onlara gəlib bir dənə duet oxusun, pulsuz, mən deyirəm, yox, komerçiski deyilən bir şöbəmiz var, ora pulunu ödəsin, gəlsin, nə, hansı statusda olur olsun, amma Pərviz bir-birə də mənə Türkiyənə görə ağız açmışdı, sonra Vasif mənə ağız açmışdı, Həmidə ilə də ilk dəfə bizim verilişimizə Vasif Həmidəni də buradan salamlayıram, gəlmişdi. Yəni, elə adamlar var ki, onların sözü keçir. Gelib rəhbərliyə deyəndə ki, filan kəs deyil, filan, o inanır onun musiqi zövqünə ki, onun kiminsə tapşırığı ilə yox, oturur bəzən restoranda bir, yəni, indi bir dəqiq Tolikə yığacaq, gecə saat 1-də mənə yığılır. Nə tərsə, nə Tolik tanıdın? Gecə saat 2-də mən dədəm Tahiri tanımıram, sənin səsini nərdə tanıyım, Allah kişiyə rəhmət eləsin. Deyirəm, kimdə mən filan toyda gördüm səni, iyi toyda, deyirəm, yollar. Yanında bir gözəl xanım oturub, onu bir sabahda bir gündə efirvə çağır, haqqısabı nədirsə mənlikdir. Deyirəm, xanımın linkini at, atır mənə də linkini, baxıram, yığıb, deyirəm ki, gəlsin, şöbəmizə bu qədər pul ödəyəcək, çıxır. Ay, Tolik, o gün içkili idi mi? Onun yanında ilə yalandan dedim, başını boş bıraq geçsin. Yəni, belə vozluqlar da var da, yəni vozluq. Ona görə də o bəzi xanımlar mənə kimlərəsə zəng vurdurmayın, haradasa oturanda ki, çağırdırın, birini çağırdım bura, qurban olsun yaşar mənim. Vasifə qox ki, Vasifə zənglər gələ ki, Vasifə kimi ilə. Birini çağırdım, qurban olsun yaşar mənimə, xayiş edirdim, mənə ifrə çağırdım. Dedim, mənə heç neyin lazım, deyir. Gəldi niyyətin qapısında mənə bir dənə ətir verdi. Mən neyirəm sən ətiri, mənim evim ətirlə doldu. Baxdım, gördüm, ətirin içində yazıb, 8 Mart qadınlar bayramınız mübarək. Gördüm, o dedim, gic qızı gic dedim, 8 Martda sənə birinə hədiyəni mənə niyə gətirib verirsən, dedim. Mən sənə ətir istəmişəm. Ona görə belə başıboş müğənnilər var, onları çağırmasa, onu yaxşıdır. Ruslan bəy, bax, bayaq biz danışdıq, amma bundan sizə biraz ətraflı danışınız. Çünki ekran qarşısında oturan insanlar, bu xəstəlikdən əziyyət çəkən insanlar deyirlər ki, niyə görə biz SPR, psixoloji rehabilitasiya mərkəzinə gedməliyik? Çünki orada başqa rehabilitasiya mərkəzlərindən fərq nədir? Və bu günlər asılılıq bizdir, ya. Bu asılılıq nədir ki, biz deyirik ki, bu asılılıqdır? Canı ağrıyır, nə bilim, nə bunu indi hamımız bir primitiv sözlərdir. O sual var, bu sualları siz yazdırmışsınız da 100%. Yəqin ki. Bəli. Asılılıqdan sağalma yolu necədir? Yəni, ilk ondan başlayaq. Nəyə görə SPR rehabilitasiya mərkəzi? Çünki bizim göstəricilər yüksəkdir. Çünki bizdə proqram bazıvıdır. Yəni, bu proqramın cürbəcür növləri var. Bizdə bazıv proqramdır. Yəni, bazıv proqramda sağalma daha yüksəkdir. Yəni,
Asılı sağlama yolu belədir. Yəni birinci mərhələ narkoloqla müalicədir, ağrıdan çıxırsınız. İkinci mərhələ reabilitasiyadır. Reabilitasiyada gəlirsiniz, yəni 6 ay kursunuzu keçirsiniz. Yəni bu asılılıq belə deyək də xroniki inkişaf edən xəstəlikdir əslində. Baxın, insan gəlir. Çünki bir çox biz keçən dəfə bu sualı verdim. Bir çox reabilitasiya mərkəzində şiddətlə belə uyğulanıb və bunlar bir bəs bu insanda gəl canı ağrıyırsa, özünü saxlaya bilmirsə, bu yox idi, buraxın mən gedim evə. Nə olsun ki mən özüm gəlmişəm. Və necə onu orada yəni sakitləşdirirlər? Necə onu başsallar ki, bax dözgünlə sən buna dözməlisən ki, yoxsa bu vurarsın, durar eləyir ki mən gedirəm. Gəlmişəm, gəlməmiş kimi olur. Bəs birinci mərhələ dediyim narkoloqlarda müalicə iynə dərman müalicəsidir. Bu ağrıdan çıxıb gəlir bizə. Bəli. Yəni bizdə ağrıda gələn qəbul eləmirik, xeyr. Çünki birinci mərhələni keçməmiş biz qəbul edə bilmərik. Bax görürsüz, burdan peşəkarlıq nədir? Bəzən olur ki, sosial şəbəkələrdə videolar çəkilir, göndərin indi bu dəqiqə 30 lira maşına gətirin. Yox, əgər bu insanın canı ağrıyırsa, bunun narkoloqa ehtiyacı varsa və bu nə qədər sistemlər almalıdır, problemdən azad olub sonra gəlməli ki, burdan çıxarsın onu. Yəni şuur altı. Onlar qəbul edir. Yoxsa bəziləri pula görə deyir, bugün gətir qoy yanıma, əlin ayağın bağlayırlar, sonra da aləm deyir bir-birinə ki, uşağımı göndərdim. Olur da. Bəli. O birinci mərhələ deyirsiniz ki, çıxsın da. Onu harda məsləhət bilirsiniz? Onu necə çıxmalıdır o birinci mərhələ? Yəni narkoloq. Yəni əsas məsələ dispanser var bizdə. Bizdə yəni dövlətin dispanseri var. Orada da olar. Yəni anonim kabinetlər də var, narkoloqlar var. Yəni mən bilirəm onu. Yəni tamaşaçılarımız üçün deyim, yəni məlum olsun. Çünki çox Allah heç kimə göstərməsin həqiqətən. Bax neçə gün bundan öncə bir ailə, bilirsiniz necə bir ailə, uşağı 21 yaşında. Yəni, o ətraf deyək də, ətraf dostlar kurqa salırlar, sonra başlayır o ki, çəkmək istəyəndə o ağrı mərhələsi var. Allah onu heç kim, heç valideynə onu yəni göstərməsin. Amin, inşallah. Ona görə peşəkarlığa həvalə edin həyatınızı. Vasif, səndən bir mahnı alaq. Alo deyək, ondan sonra mahnı alaq. Zümrüt xanım deyək, alo deyək. Şövkət xanım, hər vaxtınız xeyir olsun. Alo. Şəfək xanım, hər vaxtınız xeyir olsun. Bəli, salam, Tovlik müəllim. Necəsiz? Sağ olun, canım gözüm, necəsiz? Mən, sizlər mənə baxanda xoşbəxt, necə olacaq? Can, həmişə yaxşı olun. Toruk müəllim, mən sizə o qədər ürəyimcəsiz ki, siz. Çox sağ olun, qurban olun. And olsun Allaha, mən neçə vaxtı sizinlə danışmağı istəyirdim hər efirdə görəndə. Amma çox şükür ki, bugün oldu. Vasifin ayağı yüngüldü, Zeynəb tez-tez gəlir bizə, ayağı yüngüldü. Toruk müəllim, mən bir söz deyim ki, sizə. Deyin. Bu efirlər var da, biz baxırıq, yəni hər dəfə bu nəyəsə götürürük. Sizin mədəniyyətiniz, sizin birbaşa. O qədər də döyürəm. Həqiqətən deyirəm, siz həmişə düzgün qiymətlisiniz. Gəlin, sən mi danışaqda, o qədər də döyürəm. Allah haqqı, yəni siz müğənnilərə, vəbşə ümumiyyətlə hər şeyə düzgün qiymət verirsiniz siz. Bilirsiniz, onlar mənim qonağımdır burada. Yəni ki, ürəkdən danışırsınız. Bax, məsələn, nə fikirləşirəmsə, görəm onu Toruk müəllim dedi. Mən sizin sənə mədəniyyətinizə, danışıq qabiliyyətinizə ümumiyyətlə çox siz gəlin, məni reklamlarda görün bir də. Bir də onda görün məni. Bilirsiniz necədir? Bura efirdir. Mən burada istər-istəməz özümü hər bir danışmadığım müğənni olub ki, gəlib bura. Mənim rəhbərliyim mənə deyib ki, o qonağın olacaq. Mən oyuna o qədər nəzakətli danışmışam ki, bu çünki əsəbi olur amma burada biraz. Gedirəm, deyirəm, ayalı, mən niyə elədim? Axı, mən insanları negativ niyə ötürməliyəm? Onlar bizə baxır, müğənni dəvət edirik burada. Bəli, ona görə də çalışıram sizlərin gözündə yaxşı görünüm, qurban olun Allaha. Həmişə də eləsiz, Toruk müəllim, sizə uzun ömür can sağlayıram. Zeynəb xanımı, Vasif müəllimi. Vasif müəllimdən bir mahnısı var. İnsan sevdiyini itirən zaman. İnan onu oxuyanda... Onu onlar canlı oxusun. Can, necə? Ürəyimdən xəbər veririz. Allah sizdən razı olsun. Allah sizdən də razı olsun. Bir kəlmə onu oxusun. Oxuyacaq. Hamıza təşəkkür edirəm. Allah canınızı heç vaxt yandırmasın. Var olun. Sağ olun, Toruk müəllim. Səfirlərdə olun. Var olun, buyurun. Uca dağlarında başım qaralar, nurlu səhərlərdə dönər qaralar, gül susuz qalanda necə saralar, insan da ömrünü bitirən zaman canın yana, uca dağların da başın qara, nurlu səhərlərdə dönər qara,
kalanda nece sarılar. İnsan da ömrünü bitiren zaman canım yanar. İnsan sevdiğini itiren zaman canı yanar, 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 yanar. Sonuncu menzile ötüren zaman canı yanar, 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 yanar. İnsan sevdiğini itiren zaman canı yanar, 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 yanar. Sonuncu menzile ötüren zaman canı yanar, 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 yanar. Kesiz cefasız olsa, seven sevdiğine vefasız olsa, melekler canını götüren zaman canım yanar. Ben canmış değil vefasız olsa, kedersiz kesiz cefasız olsa, seven sevdiğine vefasız olsa, melekler canını götüren zaman canı yanar. İnsan sevdiğini itiren zaman canı yanar, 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 yanar. Sonuncu menzile ötüren zaman canı yanar, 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 yanar. Canı yanar, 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 yanar. Sonuncu menzile ötüren zaman canı yanar, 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 yanar. İnsan sevdiğini itiren zaman canı yanar, yanar, yanar. Sonuncu menzile ötüren zaman canı yanar, yanar. Bitiren zaman canı yanar, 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 yanar. Sonuncu menzile ötüren zaman canı yanar, yanar, yanar. Könlüm o gülün vesline ne için çatabilmez. Gönlüm o gülün vesline ne için çatabilmez. Hicran elinden gece gündüz yatabilmez. Sevdayı mehabbetteki meşhur cehalen sevdayı mehabbetteki meşhur cehalem. Çok sağdadı bu könlüm evi hiç kata bilmem. Thank you.
Ay sənə çox can dedim ey can Sənə çox can dedim ey can Sən can olub neyləmişsən Demə canan özünə Göy otlar üstünde yatar, keton köleyine batar.
minnettarım. Allah her zaman sesinizi var eləsin ve böyle güzel şanlı ifalarla bizleri ve tamaşaçıları feyziye beləsiniz. Alo. Alo, salam, aleyküm. Aleyküm selam, necəsiniz? Sağ olun, siz necəsiniz? Yaxşı, yaxşı, şükür Allah, her şey yaxşıdır, var olun. Allah yaxşı eləsin. Amin cümlemizi. Verilişinizi uzun ömürlü olsun. Amin inşallah. Her gün sizin verilişe bakırız. Çok sağ olun ki baktığınıza göre. Bir siz biz kimi istəyirik, Tolik Məlim. Yo, Oğuz elindən söz bilirəm ama. Bəli, hə, Oğuz elindənik. Elnare Abdullayevanı. Aha. Onu arzuluyuruq ki... Bax, mən sizə düzün deyim. Bir neçə gün bundan qabaq, bəli, biz Şəfiqə xanımın yübileyinə yığışmışdıq. Bəli. Və Elnare xanım Abdullayeva oradaydı. Mən Elnare xanımı çox istəyirəm, o da məni çox istəyir. Biz onunla qastrollarda olmuşuq, devlet tədbirlərində olmuşuq, xaricdə, Özbəkistanda vardı. Dedim ona ki, meydanı boş bırakmışız, tamaşaçılar, sənətkarları görmək istəyir. Mənə dedi ki, mən efirlərə çıxmağa tövbə eləmişəm. Dedim, bu zarafatçan tövbə sözünü deyirsən, dedi, yox. Hətta mənə dedi, gəl sənin YouTube layihəvə çəkilim. Amma mən efirlərə çıxıb mahnı oxumayacağım. Ən yaxın dostum dedi Nanədir. Ona da çünki deyir, mən istəmirəm bəziləri kimi dəyərsiz olum deyir. Bilmirəm niyə bunu dedi, o başqa şeyə görə inciyib de. Çünki hələ ki efirlərə çıxmır. Amma bak, özü də buradan baxır, vaxtı olanda verişimizə. Amma bilsin ki, tamaşaçılar onu gözləyirlər. Hər zaman da onun səsinə vurğundurlar. Nə deyə bilərəm? Bəli. Sözün düzün deyim sizə, elə müğənnilər var ki, hətta xalq artistləri, onları mən çağırmıram efirmə, çünki mənə onlar maraqsızdırlar, çünki onlar təkəbbürlü insanlardır, onlar gəlirlər yalnız özlərini təriflədirlər burada, tək gəlin, belə ilə. Amma Elnare xanım kimi sənətkarları, Könül Xasiyeva kimi sənətkarları, Gülyaz Gülyana xanım kimi, Mənsum İbrahimov, nə bilmək, bir çoxları var, indi adları yadına, burada görməyə çox şad olaram. Çox gözəl insanların adını saydınız. Çok güzel insanların adını saydınız. Yani onları her zaman gözleyelim. Bunu buyursunlar. Ay ben sanırım aşkım o bu yakınlarda bizim verişimizin konağı olacak. Bu haftanın sonuna kadar Respublikamızın Xalq Artisti İsa Qasımova da bizim konağımız olacak inşallah. Ha. Bəli. Bütün planları deyim sizə. Bir de Yegane Mürsəlova var. Yaxşı. Dilber. Yeganeni çağırdı. Üçüncü günə qonağımız əgər danışın Yegane ilə onun yanında olan ifaçı oğlan var. Mürsəl. Habil, Habil, Habil. Habil. Mürsel şeyin yanındadır. Nədir onun adı? O birisinin adı neydi? Mənzurənin yanındadır. Sənə görə Mürsel ilə çağırara Mənzurəni. Əyib yoxdur. Yaxşı. Hə, ola bilər. Amma sən vasitə, sən yerlin oturub burada sən mənə başqa adamlar deyirsən. Yo, yerlimizi baxırıq. Yerlimizə canımız qurban. Hər şey görürük, izləyirik. Niyə ki? Bilirəm, ama çok arzuluyoruz onu, çok istəyirik. Sağ olun, var olun, var olun, Allah var eləsin. Sağ olun, var olun. Vasifdən hansı mahnı istəyərdiniz? Vasifdən hansı mahnısı olsa bizim için şirindir, əzizdir. Can, can. Bu Zeynəbi de görün orada qohum əqrəbədə bile halal südənmiş oğlan var. İndi halal südənməsə de malışla böyüyən sad olsa bir görək. Evləndirir bu kızı, vallahi qalıb. Bunları anladıblar, bunları deyiblər, evdə kız qaldıqca qızıla dönür. Bu deyilə bir gücü brilyanta dönür, ay can. Tolik məlim, Oğuz rayonuna gələr mi? Oğuz rayonuna gəlin, gəlsə bəs... Hə? Adi rayon olmasa biz, bəs mən bir söz deyim, bu yetim də oxumalıdır axı biz. Onda Bakıya gedərlər, zərər yox. Gördün, var demək. Deyir, var. Gedərlər, deyir, Bakıya. Bakıya gedərlər, deyir, zərər yoxdur. Maşallah. Şükür. Allah xoşbət eləsin. Axırda bu verilişdə gedəcəm, eymə. Amin, Allah xoş gün qismət eləsin, çox xoşumuz gəlir onlar. Var ol, səni bilsən, niyə almırlar, sənə deyim. Sən bütün günü bu xəyalla nə qədər qucaqlaşıb, şəkil çəkdirib qoyur. Mən başa düşürəm, bu da sənin dostun, bilirəm, dostundu, amma daha... Daha o qədər deyir, indi baxan oğlan deyir, bu nə deyir, bütün günləri marçılır. Nə, eybi yox? Bilənlər bilir, bilənlər bilir. Hə, bilənlər bilir. Ya, ya, bilənlər bilir. Sol eləməyəcək, sol eləməyəcək, hə? Biri yazıb ki, şərh yazıb altındakı, Tolik demişdir də ki, bunlar sevgilidir. Mən sağlarım, bu xəyalı qucaqlıysa, Allah ki, mən onda gedik xəyalla qırğın edeyim. Xəyalı aparım, salın bu rehabilitasiya mərkəzini, orada 12 addımla onu dala eləsinlər biraz, 12 addım dala, qabağa yox, dala çox qabağa gelirsin. Qızın yolunu kəsmək ilə xəyal, bax. Bilirsən də mənə, çox istəyirəm sənə, amma hər şeyin də öz yeri var. Özü yaxşı apar. Özü yaxşı apar. Mən bir dənə
Nə bir Ağadaş Ağayev böyük bir sənətkarımızdır həqiqətən. Onun dilindən mən elə gəlir eşitmək o az bir şey deyil. Ona o bir şeylər deməyəcəm. Yəqin özün rastlaşmısan. 3 müğənni haqqında sual vermişdilər ki, bu təzə çıxan Zeynəbi də bəyənim. Yəni, orada Zeynəbi də deyəndə ki, orada Zeynəb xanımın adını çəkmiş. Dedi, o qızın çox gözəl səsi var. Öz üzərinə yəqin ki, qulaq asmış. Tərif kimi olmasın. Zeynəbi bir çox müğənnilər bəyənirlər. Görürsüz, mən elə bir tərifləmə yox. Bax onun mən gözümün qabağında gəldi Ağadaş müəllimin o yəni sözləri. Dedi Zeynəbin gələcəyi var, özlərində işləməlidir, o qızın çox qəşəng səsi var. Sizin də həyatınızda bir Ağadaş müəllim vardı, ona görə. Allah can sağlığı yani versin doktorumuzu. Ağadaş Ağayevin ağzından onu eşitmək. Amma Zeynəbin doğrudan da səsi var, yəni olmasa, yəni hər kəs tərifləməz Zeynəbin. Ola bilər bəzi vaxtlarla, o deyir, insan geri lazım olan vaxtı lazım olan insanların evet. yanında olsun. Bu olmayıb deyə bəziləri qabağa otlanır. Hop deyib çayı keçirlər və deyirlər ki, burada məni. Amma Zeynəb yavaş-yavaş da oradan belə özü üçün qəşəyən bir most ki, körpü tikir, o körpünü yavaş-yavaş gelir. O daha bərk olur. Ona görə mənim sponsorlarım daha bərk olur. Onlar haqqında məlumat verməliyəm. Mən istəyirəm 11 illik təcrübəsi olan peşəkar plastik cərrahımız, Dövlət Plastik və Rekonstruktiv Cərrahiyyə Klinikasının həkimi Şəbnəm xanım Əliyeva haqqında məlumat verim ki, bütün xanımlar bir çoxları qarın sallanmasına əziyyət çəkirlər və bunun yolu abdominoplastika əməliyyatlarını peşəkarcasına həyata keçirir və o abdominoplastika əməliyyatından sonra olan o drenajlar, o proses var ki, təzdən insan özünə gəlmək. Şəbnəm xanımın əməliyyatlarından sonra tez bir zamanda özünüzə toxlaya bilərsiniz, ödəmlər gedə bilir bədəndə olan o drenajdan olan o axıntı olan o qalıq orada qandır, su dinlər, bunlar hamısı bir yerdə rahatçılıqla əməliyyat keçir və tikiş yerindən heç problem yaşamırsınız. Ona görə də peşəkar insanlara özünüzə həvalə edin. Bundan əlavə bizim üçün peşəkar həkimimiz, plastik estetik cərrahı Şəbnəm xanım Əliyeva liposaksiya əməliyyatlarını da tam peşəkarcasına həyata keçirir. Buxaq və qol gərmə, pişiktomiya və bir çox plastik əməliyyatları aradan götürür və bundan başqa sinə böyütmə və kiçiltmə əməliyyatları var. Sinə böyütmə əməliyyatlarında Amerika istehsalı olan implantlardan istifadə olunur ki, bunlar ömürlüktür, heç bir fəsadlar olmur. Bəzi xanımlar düşünürlər ki, mən plastik cərrahiyə üst tutsam və birdən indi olur da, indi anadan gərmə genlərini asıldı, süd vəzlərim çox böyükdür, mənə diskomfort yaradır, bunu kiçiltsəm, sonra evladım olsa bundan problem olar, mastopatiya və bir çox xəstəliklərlə üzləşirəm. Yox, bunlar hər birisi analizlərlə, lazım olan aparatlarla, yəni hamısı hər birisi analiz olunur, ondan sonra əməliyyat olunur və heç bir şükür Allah bugünəcə Şəbnəm xanım etdiyi əməliyyatlarda fəsad olmayıb, ona görə də bədən şəkilləndirmə əməliyyatlarımızı mütləqdir ki, peşəkar həkimə verməlisiniz. Çünki bu günləri çox pis ki, salonlarda liposakşını illər ayaq üstü, nə bilim, pil çıxardırlar. Bunlar hər birisi çox çətin əməliyyatlardır. Ona görə həyatınızı riskə atmayın. Çünki bir xəstəxana da var ki, 52 yaşında xanım orada dünyasını dəyişmişdir. 050-317-0770 nömrəsində müraciət edə bilərsiniz. Allah hər bir ailəyə evlad nəsib eləsin. Amma əgər sizin 9 il, 10 il, 15 il, 18 il evladınız olmursa və düşünürsünüz ki, bundan sonra sonsuz kimi yaşayacağım, yox. Tipimiz o qədər gözəl inkişaf edib ki, və ən əsası da ki, uzman mama ginekologumuz Olcay Turqud 11 ildir ki, Azərbaycanda fəaliyyət göstərir və açıq və qapalı ginekoloji bütün əməliyyatları həyata keçirir və biləsiniz ki, ginekologiyada da uzmanlığı bitirib və ən əsası da ki, mama ginekolog olaraq sizin ilk nədən problemi yaşayırsınız? Hansı bir problem sizin evladınızın olmağında sizə, necə deyim, sizə maneçilik törədir? Düzdür, bu Allahın işidir. Amma həkimlərimizin tibbi müdaxiləsi sayəsində və ekstra karponal müalicə sayəsində sizin evladınız olacaq inşallah. Ekstra karponal müalicə dərman daxil 2800 manatdır. Ege Hospitalında fəaliyyət göstərir doktorumuz. Heç tərəddüd etmədən 055-462-0171 nömrəsində zəng vurun Razi xanıma, deyin ki, biz də qəbula gəlmək istəyirəm, götürün yoldaşınızı, gedin və İnşallah sizin de evinizden körpə səsi gələcək. Və əsas da ki, ölkəmizdə fəaliyyət göstərən bir çox mərkəzlər var və bunlardan da birincisi və çox belə peşəkar komandasının sizlərə fəaliyyət göstərən Qüsursuz Nit və Psixologiya Mərkəzinin rəhbəri defektoloq logoped Esmina xanım Qafarova yanvar ayının sonuna qədər bütün filiallarda tam 50% endirimlə qəbullar aparır. Onlayn qəbul da mövcuddur. Ümumi ilkin dəyərləndirmədən sonra hər bir şəxsə özəl proqram hazırlanır və xaricdən dəvət olunmuş mütəxəssislər korreksiya prosesini ən doğru şəkildə aparır. Esmina xanım Qafarova 18 yanvar Zabrat filialında, 20 yanvar həm Biləcəri, həm Sumqayıt filiallarında qəbullar keçirdəcək. 26-27 yanvarda isə Naxçıvan şəhərində imanlı, inamlı gələcək psixologiya mərkəzində
10 fevralda 2. Nəfəs Psixologiya Mərkəzində qəbullar aparacaq. İndidən qəbullara yazılın və bilərsiniz ki, həftənin bir çox günlərində Qüsursuz Nitro Psixologiya Mərkəzində tam pulsuz ilkin dəyərləndirmələr var. Bax, görürsünüz telefon nömrələri, zəng vurun. Deyin ki, mən istəyirəm, burada da yaş həddi yoxdur. Autizm, kəkələmə, cerebral fiş, Down sindromu və bir çox xəstəliklərdən əziyyət çəkən insanlar bilsinlər ki, yaş həddi olmadan Qüsursuz Nitro Psixologiya Mərkəzinə müraciət edə bilərlər. 055 və 50 operatorları ilə 485-75-25 və 050-288-32-32. Qısa bir aradan sonra burada olacaq, amma Şəbnəm xanımın növbəsi sualı da var ki, onu verin. Reklamlardan sonra canlı ifalarımızla qayıdacaq. Əməliyyatlarda yəni fəsil fərqi yoxdur heç bir. Yalnız olaraq nədir? Əməliyyatlardan sonra 3 həftə ərzində 24 saat müddətində və sonrakı 3 həftədə 12 saat müddətində xüsusi kompresiyon geyimlər geyinilir. Və biz əməliyyatdan öncə pasientə bunu bildiririk. Əgər yay müddətində pasient bu geyimlərdən istifadə edə bilirsə, yəni onun üçün heç bir diskomfort yaratmırsa bu geyimlərin istifadəsi, onları yəni əməliyyata götürürük. Bəzi də pasientlər var ki, belə deyim, yəni istiyə dözümləri yoxdur, çox belə sərt geyimlərdə qala bilmirlər. Ona görə də onları daha çox sərin aylara tövsiyə edirik. Və bu geyimləri geyinilməsi mütləq olduğu üçün, ona görə də pasientlər yəni özləri seçimlərini edirlər yay aylarında və ya qış aylarında. Ancaq sağlamlıq baxımından, yara sağalması baxımından əməliyyatların heç bir fəsil fərqi yox. Pasientlərimiz, yəni bizim əməliyyatlara müraciət etdikdə biz pasientə bildiririk. Əməliyyatdan sonra xəstəxanada yatış müddəti 2 gündür. Yəni 2 gün maksimum 2 gündür. 2 gündən artıq saxlamırıq. Bəzi düzdür, pasientlər olur ki, özləri evdə deyirlər, baxım edə bilmirik. Yəni biz xəstəxanada yatış etmək istəyirik və yaxud da bir gün sonra çıxan pasientlərimiz də olur ki, çıxardırıq. Drenajlar necə? Drenajlar, yəni əməliyyat etdikdən sonra biz burada yəni toxumalar kəsilib götürdüyü üçün belə baş salım. Orada pi toxumalarının özünün ifraz etdiyi bir maye vardır ki, buna seroma deyirik. Və əməliyyatdan sonra bir müddət o seromanın ifrazı olur və drenajlar vasitəsilə o seroma xaric olur və kompresyon geyimlər geyinilir ki, o seromaların yəni ifrazı minimala endirilsin. Və drenajlardan maye gəldikdən sonra biz orada onun rənginə, sutkalıq miqdarına baxırıq. Əgər pasientlərdə, yəni bizi qani etdiyi miqdara enibsə və rəngi bizi qani edən rənglədirsə bu mayenin, 2 gün sonra bu drenajları yəni xaric edirik, çıxardırıq. Bəzən də olur ki, pasientlər deyirlər biz evə getmək istəyirik və drenajları üzərlərində olur. Bəli, sonra biz yenə onları kontrolda saxlayırıq, sutkalıq. Sonrası da gün təyin edirik ki, gəlirlər klinikada çıxardır. Baş sponsor nevropatoloq Yeganə Rəşidova. Xüsusi sponsor SPR Sosial və Psixoloji Reabilitasiya Mərkəzi. Oftalmoloq cərrah Günay Əliyeva. Plastik estetik cərrah Şəbnəm Əliyeva. Sonsuzluq uzmanı Olcay Turqut. Qüsursuz Nitq və Psixologiya Mərkəzi. Uroloq-androloq Elnur Hüseynov. Aid Qrup Xaricdə Təhsil Mərkəzi. Stomatoloq Ortodont Könül Cəfərovanın sponsorluğu ilə tarixin bir günü verilişi davam edir. Atlandım keçdim daşdan, gəl gəl ayaman. Yaşmağım düşdü başdan, gəl gəl ayaman. Atlandım keçdim daşdan, gəl gəl ayaman. Yaşmağım düşdü başdan, gəl gəl ayaman. Ateşim var, külüm yox. Mən bu eşqə düşəni, ağlamaqdan gülüm yox. Mən bu eşqə düşəni, ağlamaqdan gülüm yox. Mən bu eşqə düşəni, ağlamaqdan gülüm yox.
Azizim sefa geldi. Geldi gel ayaman. Hoş geldin sefa geldi. Geldi gel ayaman. Ah Mehmet ölüp dirildi. Geldi gel ayaman. Ne senin safa geldi. Geldi gel ayaman. Ateşin var külüm ya. Ölümün aldım. Bülbül oldum dünya. Ey ben bu eşke düşeni aklamaktan gönül yok. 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 Sevdeniz ayrılmışık diye biz
danışıq saçlarımız sizin bak bu canlı yayında olan canlı ifalarımızın onu da bilmeyeceğidir. Ama Yegane Hanım bayağı reklam vasitesinde görün çok əsəbləşmişdiniz. Yaxınlaşmadım. Bu patientlerin bəzilərinin biraz səhlənkarlığından ileri gəlir. Yoxsa nədəndir? İnsanların özünü maskalamış, insanların özünə adama yaxın bilib, arxasında iş çevirənlərə bəzilir. Adı mən sizlərdə də bu var. Əlbəttə. Deməli, insan, hamımız bu həyatı bəli. Yaşayırıq, hamımız bunu görürük. Maskalanmış və insanlar. Və oradan da düz deyim, maskalanmaq deyirik ama insan bəzən olduğu o abu havaya göre mütləqdir ki adaptasiya olmaq üçün gerek o mühitə maskalansın misal üçün. Və... Mərdi qova qova namərd edirlər, həqiqətən. Mən onu ata babalarımızdan eşidərdik ama indi görürük ki həqiqətən insan saf qaldıqca düşünürlər ki belədir. Yeni xan, bir dənə standart sual verəcəyim. Nevroloqların özləri nevroloji hesabı problemlər yaşayırlar. Valla, mən çox səbirli insanam. Bak, inandırım sizi ki, mən görürsünüz, neçə ildir mən işləyirəm. Nə qədər insan problemimiz olsa da, mən heç vaxt onu pasiyentə mən sezdirməmişəm. Bak, indi canlı yayında deyirəm də, mən bunu evimdə oturub demirəm ki, zəng eləsinlər, desinlər ki, belə deyil. Amma ki, olur bəzən, psixiatrlarda da olur, nevropatologların özlərinə də, indi bilirik ki, çox zaman pasiyentlərin özləri də deyirlər ki, filan kəsin özünə bir dənə həkim lazımdır. Yox, çünki həkimlərin işi çox çətindir. Hər sahədə, diş həkiminə gedirsən, 5 saat çivi çıxarmağa görə nazımı çəkir, deyib, iğnə vururum, yox, qorxuram, nə bilim, nə. Baxma, da əsəbindən çıxır. Nevropatologun yanına gəlir, qapını təpi ilə açır, əsəbi düzə işlə deyə bilmirsə, əgər o da ona cavab qaytarsa, da aynı olur. Özümü seçmişik, o yolu şəxsən mən seçmişəmsə, onu mən yola verməliyəm. Yəni, onun problemi var, məni seçibsə, məni güvənibsə, mənim qapıma üst tutubsa, onu mən yola verməliyəm. Amma ki, kaş heyf o gündən ki, o sağlam özünü göstərib, o gördünüz mən necə bayaqları. Ay, kaş mən də çox şeylər yola verə bilsəydim. Yox, mən yola verməyi bacarım. Yola verə bilirsən bəzi insanları. Misal üçün də bu həyatda, deyir o, gözlədiyimiz bir anda biri çıxır qabağımızın məclislərin birində misal üçün yola ver. Sən bu camiyada deyil insanları ki, onları yola verirsən. Yəni, dostun da deyirlər, tanışın da deyirlər. Amma yola verirsən də ki, bəcburuq, bunlarla üzləşək, salamlaşaq. Görüşürük. İşimiz elədir ki, 5 dəfə toydan da bir məsəl üçün 6-cı da üzbəüz gəlir idi. O məcbur o da çörəyə qazanmağa gəlib, mən də çörəyə qazanmağa gəlib. Vasif, demək olar ki, neçə vaxtı duet oxumursan? Ən son Həmidə ilə duetlərin olurdu. Yeni bir duetimiz olacaq. Bu işə, kim ilə? Bu, inşallah elə buradan anons edirəm. Qismət olar gələrək buradadır. Yəni, İmirələmlə.
Ooo, Mirel əmi salamlayır. O gün də bizim verişimizdə qonaq idi. Çox, nə gözəl. Çox az qalıb. Mirel əmlə duyetin olacaq. Nə gözəl. Çox istəyirəm, mən də gəlib təqdimat edirəm. Mütləq, inşallah. İnşallah, gələrim. Yox, niyə gələrik, burada da oxuyarıq da. Kimdən təklif gəldi? Dostsuz, bilirəm, məclisdə də bir yerdə olurdu. Əslində, mən bir mahnı var. Onun sözləri bizim Fariz dostumuz var. Fariz Bərdəli, meyxanasıdır. Həm də Dəgəlsin şəmpiyonluqda da olub. Yaxşı, istedadlı insandır. Həm dostumuzdur, əzizimizdir. Onun bir qəzəli vardı. Kölgə salmış bir həzin tutqun bulud baş üstünə. Həm yağış, həm göz yaşım, yaş damcılar yaş üstünə. Eşqidə ey nazənin, hər zillətə əydicə baş, göz yaşın leysan olur, tökmürsən heç bir damla yaş, zahirən baxdıqda bir gülsən özün, qəlbünsə daş, sanki bir rəssam gülün rəsmin çəkib daş üstünə. Çox gözəl bir qəzəldir, çoxdan yazıb onu. Səndən bir ezdən bir şehir istəyəcəyəm, amma çünki eləyərik inşallah. Şehirlərin üçün darıxıblar. Zeynəb oxuyar, mən şehir deyərəm. Hə, bir ezdən. Eləyərik. Və o qəzəl mən çox, o vaxt mən çox muğam kimi oxuyurdum bunu, belə deyirdim bu şehri. Yox, yox, söhbət eləyirəm də. Sonra, sonra. Bunun da özünün gecikməsi vardır. Asif, həm, maşallah. Onun batarekasını dəyişin alın. Biri gelir saat 1-də sənin canlı yayımlarda görürsən, yatıb efirə yorğun gəlirsən. Sən mənim efirimin gözləyirsən, bir-birinə bilsən sən görünən tərəfdə, o bursalar oyandadır. 11-də yatıb. Gecə saat 1-də canlı yayımdaydın. Hə, Tariq, ona bir musiqi bəstələdim. Musiqi bəstələdim, gördüm ki, burada... Mirəl əmi yeri görsənir. Yox, mən dedim, Mirəl əmi dostumuz, əzizimizdir. Bizim bir-birimizə ərkimiz çatır, həm belə, həm sənət baxımından, həm belə ərkimiz çatır. Salamlayıram, yeri gəlmişəm, Mirəl əmi də buradan. Allah balalarını saxlasın. Amin. Və orada bir musiqidə bir yer ayırdım muğam üçün. O da Allah saxlamış gəldi, nə tər oxudursa. Deyirəm, Allah ona doğrudan çox böyük bir ürək verir, çox gözəl bir avaz verir buna. Çox peşəkardır öz sayəsində. Deməli, bu olub 3 il bundan qabaq. Adamın heyfi gəlir də, amma daha önce inşallah bu ay ərzində mütləq onu çıxardacaq. Zeynəb, sən, bax, Talib Talib ilə mütəmadi olaraq duyet oxuyursunuz. Dəyə siz Özbəkistanın, Özbəkistana gəlirsiniz tez-tez. Özbəkistanın xalq artistisiniz. Sən oranın Özbəkistanın xalq artistisi. Amma yeni bir şey fikirləşirsənmi ki, Talibla ya da başqa bir adamın duyet oxumağı yoxsa yox? Yox, düşünmürəm. Qızlarla da olmayacaq. Bəlkə qız oldu bir xanım var. Kim Türkan var, yoxsa Zeynəb var? Yox. Bir başqa bir xanım var. Tanınmışdı, tanınmamışdı. Yəni, mən danışıram o xanımı, əsas mən danışırma o ilə. Biraz muğam oxuyandı. Nə gözəl, kimdə o muğam oxu? Deyilmək olmaz. Qız sürpriz eləyir, sən verilişində onu da ilk... Mən təxmini bildim, balaca boydu yoxsa? Yox, yox. Hə, onda o da... Yalandan da aşırı. Elin sən dinəndə. Özü balaca boydu, elə bilən balaca boydu. Dinəndə, biriydi. Yox, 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 deməyim. Baş ərfində, baş ərfində. Talik, sənə deyərəm. Baş ərfində. S. Yalandır sənə. Valla düz deyirəm. Simara. Yox, mən sən... Sədəflə oxuyacaqsan. Sədəf yaxşı qızdır. Mən Sədəfi xətirin çox istəyirəm, çox yaxşı qızdır. Sədəf də Gülzardır, bir neçə nəfər var ki, onlar çox arzudur dostumuz. Mahnını mən attım, mən əslində dedim ki, daha heç bir kəsindən duet oxumayacam da, yəni istəmirəm xanımlarla da. Mən onları qınamıram, onların gözəl səsləri var. Amma xanım mənə attı. Amma onlar da istəyirlər, lap belə inkişaf eləsinlər. Hə, yəni Sədəflə belə salam, sağ olun var, xətirin çox istəyirəm, çox yaxşı qızdır, yaxşı da ifaçıdır. Mən attı ki, bəs bunu, mən dedim, təkəbürlü kimi çıxmaz, dedim, mən demişdim, oxumayacam heç kimdən. Amma sənə o qədər gözəl ürəyin var ki, o qədər gözəl qəlbin, sənətin var ki, mən sənlə dedim, oxuyacam bunu və getdi artıq oxuduq. Bilirəm ki, xoşdur. Amma fərqli bir musiqidir. İlk önce Naniyə çıxarsınız. Yox, birinci tarixin. Orada bir kürk vurarsınız mətanətin yanına. Tarixin bir gündə çıxacaq. Kürkdən fırlanarsınız, gedərsiniz Zahar Nəboğlunun yanına. Oradan 28 kilometr gedərsiniz, çıxarsınız. Tolik, mən sənə bir söz deyim. Zümrüt Bədəlovayın, axırda bura gələrsiniz. Tolik, mən sənə bir söz deyim. Mən sənə verilişi və görürəm. Zahar Nəboğlu mənim illərdə dostum, qohumum, yerimin verilişinə çıxmadım. Dedim ki, mən Tolikdəm. Ya, bugün deyir, Zahar bizə çıxır. Zahar, adam yoxdur başqa. İstəyir, mən gəlim təzdən oynam. Bu da bir ağlat mənə. Bu da bir sənə özümü ağlatacaqım, Efirdə mən. Mən də ağlamayacaqım. Yox, ilk sən Təqdimatlar, daha neyiniyim, səndə Zahar, maşallah, açıq fəşindir, qeymlər, qiymətlər, satlar, ora belə bizdə, amma burada mahnı təqdimat edirik. Ən gözəli də mahnı odur da, amma yaxşı mahnı olsun. Ağdaşda zəngimiz var, hər vaxtınız xeyr olsun. Alo. Bəli. Uy, şəhətlər. Buy başınıza qurban. Sima xan, necəsiniz? Sağ
Ben de o, ben de o hariciler kim yalanla vereydim. Niye miyim? Seni verene kurban. Sana kurban olaram ben. Ayşe Sima Hanım. Sen, sağ ol. Bu Vasif ne güzel oğlandı, ne güzel oğlandı bu Zeynep, ne güzel kızdı. Ben seni her şey yediren ben babam. Bilirim, kurban olaram, sesinizden tanıdım. Sen birinci sen orada oturan o hekimleri, ben babam, başta sen olmakla. Uşar hekimleri. Sen o işçileri, yoldaşları, hamızı salamlayıram. Çok sağ ol, Zeyma Hanım. Bir de ben babam, o Vasif Ezimoğlu. Bir de ben o Zeynep kızım var, ona denen saklasın söz deyirem. Can. Danışmasın. Danışmın, eşidirseniz Zeynep yazın. Yine ben kulak atsın ben kızıma. Asır asır kurban olun. Kulak asıram. Kurbanın koyun olsun. Onu ben çok seviyorum. Memma demiştim. Ona hediye getireceğim. Ben Memma sözümü eşitmediği. Ne hediye getireceğim? Memma dedim ki ben balam evlenmedi. Tolik balam evlenmedi. Dileyim Zeynep'i alım ki hediye getiresen bana. Ben sen özel de getirin. Can. Şartı var. Öskürmece, heyecanlanma. Sima Hanım. Can. Zeynep'e en güzel hediyen olan Ağdaş'ta bir imkanlı bir gagaş olsun. Bir maşını Bakı'da satı, evi satı, onu alasın. En büyük hediye yeni ilde Zeynep'e olar. Allah'ımın derdiymiş. Ha, sen verene kurban. Kurban senden olan, asıl yola olar. Yola verirsen ha beni Sima Hanım. Senden artık olar yani. Sana kurban olarım. Can, senden sağ. Artık olar yani oğlan. Ben alarım iyi Zeynep'i. Bursun'u ben giriş demeyeyim de. Ben bütün gün bunun yanında gezdim. Ya da ben gerek böyle baş aşağı anca. Bak, elbinde Allah gözünü doyurur. Hiç kime de itibar eylem. Retorik hızasiyeti çok istedim. Ben de size kurban. Ne sözümüz, ne tapşırığımız? Ben güzel balam. Gör ne diyelim. Sen kalan kurban. Ben ayın 20'sinde ben ad günümdü. Yanvarın 20'sinde bu ay ben ad günümdü. Ben adımı tebrik edeyim yanvarın 20'sinde. Baş üstü. 21'inde eliyerem. Olar mı? 20'sinde olmaz. Olar senin ağrını alın. Allah sana ömür versin. Baş üstü. Sima Hanım'ı yazın ona. Aynı 21, aynı 20'si bilirsiniz ki 20 yanvar faciası olduğuna bilirim, göre. Bilirim, ağrı alarım. Kurban olarım size. Kurban olarım size. Hemen şeye kurban olun. Var olun. Onu gördü yazık analar. Bilmiyorum, var ol. 20 Yanvar'da oradan da öyle bir gündü ki onu unutmak olur burada. Benzer düzü gizli nesil değil ama yine de yakçıdı her şey. Ne sizden geldi buraya? Hardandı. Niye kurdu alıyorsun telefon var? 20 Yanvar nişancı günü açtı. 6. günü. Onda biz 22 Yanvar tebrik ediyoruz. Ben aslında 20 Yanvar olsaydı da veriş edeceğim. Burada 20 Yanvar faciasında dünyasını değişen ailelerden var ki onların neveleri de davet edilmiyorlar. Ama Yegane Han, bir sualımız da var size ki eyni sual okşuyor bu. Organizm hoşbakt görünme, yok, magnezyum, aa yok. Bunu bize tamaşaçılar atırlar ve ben bunu çünkü okşar suallar olur diyorum ki niye bir. Demeli organizm hoşbakt görtüde magnezyum çatışmamazlığı ne kimi fəsadlara gətirib çıxara bilir? Hə, yəqin orqanizm ağır verir. Aa, xoşbəxtlik sindromu deyilən bir şey də var, o xəstəyi də bildim. Magnezyum çatışmamazlığında yəqin ki orqanizm nə kimi fəsadlar verir, belə mi yazılır? Mənə gəlir suallar yazır, sizə tamaşaçılara bilir. Mənə onu dilində yazın ki, həkimə deyə bilim. Deməli, magnezyum çatışmamazlığı orqanizmə nə kimi fəsad verə bilər? Həqiqətən, magnezyum çatışmamazlığında onun bir neçə fazası var. Birinci, ikinci, üçüncü mərhələləri var ki, ilk öncəki təzə, yəni başlayan dövrdə xəstələrdə, xəstə deməyək, insanlarda, pasiyentlərdə bir ağlama hissi olur, kövrəlmə, tez-tez belə sanki özünü yorğun, başım ağrıyır, sıxılıram, əzələlərdə qıc olma kimi əlamətlərin olması. Müəyyən bir mərhələ keçdikdən sonra tutaq ki, faiz dərəcələri var da, bunda əgər belə bir əlamətlər olursa, əlbəttə ki, xəstənin mən həmişə qeyd edirəm, anamnez, geniş anamnestik məlumat toplayan zaman bilirik ki, burada hansı mikroelementin çatmamazlığı və nədən söhbət gedə bilər. İkinci mərhələlərində əlbəttə ki, burada artıq xəstələrdə müəyyən bir iştahsızlıq, ürək bulanma, bəzən ürək bulanmağa qusma da qoşulur və buna rahatçılıqlar müşahidə olunur və xəstələrdə geniş bir sanki özlərinə yer tapa bilməmə, tez yorulma, tez tıncıxma deyirik də belə bir halların olması olur. Bəzi xəstələrdə olur, qısa konkret deyir ki, doktor, bilirsiniz necədir? Mən hərəkət edən zaman bütün mənim əzələlərimdə sanki qıc olmalar olur. Sanki əzələlərim bir-birinin üstünə çıxır, belə xəstələrin dilincə desək. Və belə bir halların olması, tez yorulma, baş ağrılarım olur. Yəni, əzələ yorğunluğu,
özümü halsız hiss edirəm. Bugündən işimiz hər gün təxirə salıram. Belə bir narahatçılıqların olması. Yəni belə bəzən görməmdə pozuntu olur. Ani bir vaxtda keçib gedir. Düzdür, bu başqa bir narahatçılıqlarda da ola bilər. Yuxusuzluq, narahatlıq və bunların geniş spektrli bir narahatçılıqlar toplusu olur belə desək. Maqnezium çatmamazlığında. Əgər belə olursa, bir inandığınız, güvəndiyiniz həkimə müraciət olunmalıdır və bu zaman əlbəttə ki, orada bir neçə mikroelementlər var ki, maqnezium ilə yanaşı onlar yoxlanılır və ona uyğun da müalicə tətbiq edirik. Yəni qida rejiminə, rasiona fikir verilməlidir. Qidaların daha çox istifadə etməsi, yuxu rejimi mütləq hər bir sahədə olduğu kimi yuxu rejiminə və təmiz hava və qidaların olması qısa bir müddətdə bu maqnezimin orqanizmə toparamaq mümkün olur. Telefon nömrələrini görürsünüz Yeganə xanımın və zəng vura bilərsiniz. Mən əsas da bilin ki, doğrudan da bu problemlər elə bir problemdir ki, yaş üstündə yaş gəldikcə bunlar bizə başqa... Mən o günləri o qədər əsəbləşdim bir şeydən. Mənim sol tərəfdə qolum keyməyə başladı. Çoxsa deyir, o qulunçdur, ürək deyir, o nevroloji bir şeydir. Axırda isə yanımda deyir, bəlkə maşın sürməyəsən, düzdür, mən bu əllə sürürəm. Amma gördüm ki, ürək keyləşmə gedir, bu əsəbdir. Ona görə də biz əsəblərimizi qorumalıq, yanınıza gəlmək istəyirəm, doğrudan. Zarafatı qoyaq qırağa, bəlkə də yanınıza gəlməyim. Burada bir mənə bir şey deyim, bir axşamlar bir dərman atım, bir relaks ol. Yuxu dərmanı istəmirəm qətiyyən, amma əsəblərimi sakitləşdirəcək dərman mütləq də istəyirəm. Çünki əsəblərim heç yerində deyil. Dünə adicə toya getdim, qıcıqlandım orada. Düzdür, dostumuzun toyu idi. Orada bir-iki dənə məsələ mənə qıcıqlandırdı. Biz keçən həftə SPR Rehabilitasiya Mərkəzindən bir sujet verdik. Elşaddır da. Mən Elşadı özüm bu həftə dəvət eləmişdim bura və bugün sağ olsun gəlsin. Zümrüt xanım, sujet hazır olandı mənə bildirin də. Mən o sujeti vermək istəyirəm və bir çox valideynlərə demək istəyirəm ki, əgər düşünürsünüzsə ki, evladınız bunu eləyirsə, buna nə bilim, maşın alın, verin, bunu atsın, buna telefon alın, verin, bunu atsın, bunu evləndirin, bu atacaq bunu, bunu nə bilim, Türkiyəyə göndərin, bunu eləyəcək, yox. Mən sizə bu günləri sujetdə keçən həftə göstərdiyim o insan ki, 10 ildən artıqdır ki, bu xəstəlikdən əziyyət çəkirdi, bu bəladan əziyyət çəkirdi və o 10 ildən sonra özü bu günləri o insanlara göstərir ki, mən həyatda necə durmuşam. Hazır onda Zümrüt xanım deyərsiniz, gəlin biz o sujetə bir də baxaq və mən o həmən sujetdəki Elşadı bura dəvət edəcəyim. Bir sualım var, onu o cavabdan istəyirəm. Siz də diqqətlə baxarsınız ki, insan doğrudan da istəsə dəyişə bilər. Buyurun. Göz yaşlarını eşidirdim, necə ağlayır, necə Allah'a doyulur. Əsadov Elşad, 1991-ci anadan olmuşam, dekabrın 1-də. 16 yaşımdan ağır narkotik istifadə edirəm, 14 il. 2022-ci ilin dekabrına qədər 16 yaşımdan istifadə eləmişəm, ta SPR-ə gələn qədər. Heç neyim qalmayıb, bütün hamı məndən üz döndərib, yəni bir dənə ailəmdir, yəni mənim yanımda qalıb, göz mənə nələrsə görsənirdi. Hələ olurdu ki, sutqalarla yatmırdım, bir həftə olub ki, yatmamışam. Mən yolda gedəndə maşını saxlayıb qaçmışam maşını, hələ bilmişam, arxada adam var. Anamın göz yaşlarını eşidirdim, necə ağlayır, necə Allah'a doyulur. Gəldim, sumkamı yığdım, yəni özüm öz ayağımla. Gəldim SPR-ə ki, yəni mənə kömək eləsinlər. Çünki ondan qabaq mən 8 dəfə müalicədə olmuşam. İndi şükür Allah ki, yəni bir ildən çoxdur, yəni ayılam, normal həyat yaşayıram, ailəmlə münasibətim düzəlib, cəmiyyətdə münasibətim düzəlib, insanlarla olan davranışlarım düzəlib. Yəni, mən görürəm ki, insanların mənəcə münasibəti deyişib. Əvvəl mənim qonşularımız mənə görəndə heç salam vermirdi, qaçıb gerirdi. Mən evə girəndə nə pulu götürüb gizlədirdilər. İndi görürəm ki, yəni hər şey stolun qabağında, nə bilim, yəni mən etibar eləyirlər, inanırlar, güvənirlər. Hamı mənə görür ki, deyir, nə yaxşı deyişmisən, zət, belə hələ, yəni özümdən qürur duyuram. İstəyirəm ki, yəni mən də kiməsə kömək ola bilim. Necə ki, mənə kömək olublar, mən də istəyirəm ki, insanlara elə kömək olum. O yan bu yan bir də görsən ki, həyatın 15 ili keçib, 30 yaşın var, heç nəyin yoxdur, özündə narkomansan. İntellektuasiya eləyəndə, bəhs eləyəndə, normal insanlarla, yəni öndə, necə deyim, həyatda bir uğur qazanmış insanlarla bəhs eləyin özünüzü ki, onlara gedib çata biləsiniz. Yəni narkomanlarla, avara uşaqlarına bəhs eləməyin özünüzü.
mən bura gəldiyim vəziyyəti, bir də ki, indiki vəziyyətimdə, yəni heç nəsə demək artıq olardı. Yəni məndə olan dəyişikliyi elə orada görsənir də, yəni mən necə dəyişmişəm, mən necə yenidən hələ bir həyata qayıtmışam da, çünki mən həyat yaşamırdım. Yəni bu xəstəlikdən əziyyət çəkən qardaşlarımız var, gəlsinlər, biz onlara bacardığımız qədər, bizə necə kömək olublar, biz, onlar da gəlsin SPR Rehabilitasiya Mərkəzinə, gəlsin biz də ola əlimizdən gələn kömək eləyək ki, onlar da normal həyata dönüb, bundan sonra normal həyat yaşaya bilsinlər. Mənim Elşadı, mən əslində Elşadı bura niyə görə dəvət elədim? Hər bir insanın bir səhvi var, mənim də səhvim var bu həyatlarda. Amma mən hər il yaşımın üstə yaş gəldikcə düşünürəm ki, kəş mən 10 il bundan qabaq etdiyim səhvi etməyəydim. Səni bura dəvət eləməyimlə burada bir çoxlarına göstərmək istədim ki, Elşad gəncliyi yaşlarını bu ağ bəladan əziyyət çəkib və qurban verim. Amma bugün Elşada mən təşəkkürümü ona görə bildirirəm ki, Elşad cəsarət tapıb gənclərə səslənir ki, bu bəlanın 10 dəqiqəli, 20 dəqiqəli həzzin axırı olmadığına görə mən sənin anını da baxır efirdən bəlkəm də. Ona demək istəyirəm ki, siz çox xoşbəxt anasınız ki, bəlkəm evladımız səhv addımlar atıb həyatdan. Amma bugün siz qonşuların yanında üzü axsınız. Çünki evladımız bugün SPR Psixoloji Rehabilitasiya Mərkəzində başqa bir qardaşlara kömək edir ki, bu normal yola gəlsinlər və doğrudan da çox sağ ol ki, bu cəsarəti toplayıb belə bir müsahibə vermişsən. Buyur. Çox sağ ol. Sən sağ ol. Necə qərar aldın ki, mən gedib özümü müalicə elətdirəcəyəm və mən düzələcəm? Yəni, gördüm ki, yəni, həyatım puç olur gedir. Yəni, mən narkotikdən o qədər aslıyam ki, yəni, mən narkotik idim, hə. O qədər aslı idim ki, yəni mən narkotiki nəinki ailəmdən, hətta özümdən çox sevirdim. Biraz yuxarı qaldım. Özümdən çox sevirdim. Yəni narkotik mənim üçün hər bir şeydir. Amma bax, orada lövhənin üstündə yazılıb ki, inam, insan birinci inamı gərək olsun da. Bu inamı özündə necə tapdın ki, sən getdin bu qapını döydün? Çünki mən sağalmaq istəyirdim. Mən bu həyatı davam eləmək istəmirdim. Çünki mən özümü o həyatda görmürdüm. Çünki mən oturub özümə baxanda mən düşünürdüm ki, mən bu həyatı yaşamamalıyam. Yəni, heç bir insan bu həyatı yaşamamalıdır. Elşad, bax, indi sən orada o 12 addım, çünki bu həyatı keçib də, yəni bu çətinlikləri, bu bayaq deyirsən ki, mənə qonşular salam vermirdilər. Bu tək səndə deyil. Bilirəm. Bu bir çox insanlarda var ki, onlar vəzifədə olanda hər kəs onları gözləyir. Mən bunu həmişə demişəm. İnsanlar vardı ki, toyu başlamırdılar o gəlinəcən. 8-də gəldi, yazıq bəylə gəlin onu gözləyirdi. İndi amma vəzifəsi yoxdur deyək ki, onu gözləmirlər, toyu başlayırlar. Bax, sən bugün orada oturanlara bu 12 addım dərsi keçirsən də, ən birinci onlara nəyi tövsiyə edirsən ki? Ən birinci özündə inanmaq lazımdır ki, sən bacararsan. Kimsə bacarıbsa, mən bacarmışamsa, sən də bacararsan. Özvə inanmalısan və istəyə olmalıdır. Bax, burada indi bu ekrandan səni görən, bu əziyyəti çəkən cavanlar da var bəlkəm də. Burdan görməsələrdi, sosial şəbəkədən görəcəklər. Onlara nə deyə bilərdin burdan ki, onlar özlərinin içində inam olsun? Yəni, onlara sadəcə deyə bilərəm ki, əgər siz hələ də narkotikin qulu olmaq istəyirsinizsə, mən heç nə deyə bilmərəm. Yox, əgər siz azad həyat yaşayıb, yenidən həyata qayıtmaq istəyirsinizsə, bizə müraciət edə bilərsiniz, biz də əlimizdən gələn sizə kömək edə bilərik. Mən çox Allahdan bir arzu edirəm ki, tez bir zamanda ailə qurasan, evladın olsun və ondan sonra həyatda valideynlərinin sənə görə çəkdiyi əziyyəti görəcəksən ki, deyirlər ki, uşaq olmayanacan, onu o bələkdən tutub böyütməyənəcən o valideyni hissiyyatı eləmirsən. Amma inşallah necə ki, Ruslanın evladları var və o sizlər üçün bu mərkəzi açıb. Sən də o gənclərə dəstək olasan və inşallah o gün olsun ki, mən buradan sənin toyun üçün təbrik edeyim sənə. Çox sağ ol. Çox sağ ol bu ürəyə görə, çox sağ ol ki, üzümü bağlatdırmadın, cəmiyyətə bir İsmailc verdin, cəmiyyətə bir çağrı verdin ki, bu bəladan tez bir zamanda qurtarsınlar. Çox sağ ol, var ol can, var ol. Alqışlayaq onu hünərinə görə. Bilirsin niyə? Çünki hər adam bunu edə bilməz. Hər adam bunu qəbullanıb çıxıb deyə bilməz. Yəni, xanım, düz deyirəm. Həqiqətən, Tölük, valla, mən çox ailələrə rast gəlmişəm. Bir dəhşət deyir. Mən ata görmüşəm ki, əllərini göyə qaldırır ki, Allahım, səninlə acıq getməsin, amma bunu mənim əlimdən al, bəlkə mən bu bəladan qutarım.
Yani bilsen bu utanç verici olur da bilirsiniz. Ben dəfələrlə verişimdən Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşı Nəcəf bəy də qonağım olub. Biz bunun haqqında danışmışıq. Bu yaxınlarda da dəvət eləyəcəyim. Çünki ilin yekunları vardı. 2023-cü ildə nələr baş verdi. Çünki onlar bugünləri... kənardan görür, Etolik. O evin içi... Amma evin içində yox. Biz narkotikin ölkəyə daxil olmağını qabağını kəsənlərdir. Amma burada içəridə qadınları aldadırlar ki, arıqlamaq üçün verirlər o patırdan, satdan. Yəni insanlar buna allanırlar, Vasif. Və insanlar əziyyət çəkirlər sonra. Bu bir növ elə maarifləndirməyin mən deyərdim ən gözəl növü budur. Baş, tamam. Çünki milyonlar baxır bura və Elşad da sağ olsun, sözün əsl mənasında sağ olsun ki, cəsarət tapdı və o inamı niyə dəfələrlə deyir və məsələn sən də deyirsən, orada da yazılıb bir sloqan kimi də yazılıb ki, inanmaq. Yəni göz üzün qabağındadır da, qardaş. Gəldi, çıxdı. Yəni inanın, deməyin ki, mən sağalmaram. Mən onu dəvət eləməyəcəyəm. Əslində keçən həftə sujeti getdi. Bu dəfə də Ruslan bəylə gəldi, dedim, qoy onu göstərim ki, belə insanları görəndə biraz ürəklənirlər. Eləmək olur, mümkünsüz deyil, yəni eləmək olur, sağ olsun, Eşad da gəldi, çıxdı. Ruslan qardaşım da sağ olun, var olun, valla bu çox gözəl bir təşəbbüsdür. Amma var olsunlar, amma bəziləri var, 280 rehabilitasiya mərkəzi açılıb. Və bunlar da peşəkar olmayanlardır var, uşaqları gedir. Ona görə də çalışın, elə yerə gedin ki, orada peşəkarlara müraciət eləsinlər, mütləq. Peşəkar olmasa, çünki onun müalicəsi bir effekt verməz, ən azından. Verməz. Çünki Ruslan bayaqdır da, onlarda proqram bazıvıdır. Onlar özlərindən oturub yazmayıblar. Bəli. Onlar yəqin ki, dünyada təcrübədən keçmiş, bəli, praktikadan keçmiş bir sistemdir, bir proqramdır. Yəni, valla, mən sevinirəm. Amma Ruslan, mən sənə bir təklif eləyəcəyəm. Mən istəyirəm, bizim efirimizə müraciət edən bir ailə olsa əgər, doğrudan da çox belə kasıb ailə olsa, hansının ki, doğrudan da imkanı yoxdur, bəlkə onlardan birini seçək içərisindən olan olsa, birini götürək, bir baxaq görək ki, bu necə olur bilsinlər. Çünki mənim keçən sezonda ümidlə gəl verilişimə bir qadın zəng vurmuş ki, həyat yoldaşı, oğlanları böyüdülər, göndərdiyi ora kişi 10 gündən sonra deyir ki, yox, mən evə gedirəm. Bir də şey eləmək olar, məsəl üçün, bilmirəm, onlarda mən bildiyim qədər məxfiliyi var, bildiyim qədər yox, var. Müəyyən, məsəl üçün, o 6 ay ərzində proseslər ki, olur, müəyyən, demirəm, hər şeyini, məsəl üçün, burada necə sujet çəkdiniz, göstərdiniz, o prosesi, məsəl üçün, bir aydan sonra necədir, 2 aydan sonra necədir, 3 aydan sonra, məsəl üçün, bir nəfər seçin oradan, məsəl üçün. Görək də inşallah, görək. Məsəl üçün deyirəm, yəni əgər eləmək olarsa, əgər məxfiliyə bir ziyanı yoxsa, ya varsa yox. İnşallah, görək də baxarıq. Zeynəb, gəl səndən mahnı alaq, ondan sonra söhbətlərimiz davam edəcək.
bu güzel ifana göre sana de arzuluyorum ki tez bir zamanda aşık olasın ve o aşığına da İnşallah. Okuyasın. Çünkü benim için her bir kadın hoşbaxt olmağa layıqdır. Çünkü kadınlarımız bizim zərifdirlər. Onlar xoşbəxt olmağa, ailə sahibi olmağa layiqdirlər. Nə olsun ki, incəsənət aləmidir. İncəsənət aləmimizdə o qədər gözəl xanımlar var ki, abırla, haya ilə işinə gedən. İndi bir-iki nəfərin qurunun oduna yaş da yanır, yaşın oduna quru da yanır. Ona görə də hər şey fikri. Amma Vasif, səndən mahnı yox, səndən bir şey istəyəcəm. Sevgiyə aid. Bayraqda sevdim. Bayraq tək zirvəyə taxmışdım səni, niyə qopdun axı? Niyə qopdun axı taxdığım yerdən? Elə ucalığa qoymuşdum səni, papağım düşürdü baxdığım yerdən. Zirvələr yaxşıydı, ya yerin altı? Kim necə yıxıldı elə də qaldı? Kimlər baş qaldırdı, kimlər ucaldı? Mən özüm-özümü yıxdığım yerdə bütün körpüləri yıxıb gedirəm. Acılar qəlbimdə çıxır, gedirəm. Dilimi dişimə sıxıb gedirəm. Birdən adın çıxar sıxdığım yerdə. Birdən adın çıxar sıxdığım yerdə. Hatıralar sarmış dört bir yanımı. Baktığım her yerde izin duruyor. Ben seni düşünme istemesem de, bana her şey seni hatırlatıyor. Hatıralar sarmış dört bir yanımı. Baktığım her yerde izin duruyor. Ben seni düşünme istemesem de, bana her şey seni hatırlatıyor. Biz bu yollarda beraber ıslandık yağan yağmurda. Şimdi dinledim tüm şarkılarda, bana her şey seni hatırlatıyor. Bana her şey seni hatırlatıyor. Var olun. İcazəmizlə mən sponsorlar haqqında məlumatı verim. 13 illik peşəkar təcrübəsi olan uroloq, androloq Elnur Hüseynov kişilərdə sonsuzluq, prostat vəzi xəstəlikləri, cinsi yolla keçən infeksiyalar, cinsi inkişafdan qalma, cinsi zəiflik, həmçinin şəkərli diabet fonunda yaranmış cinsi zəiflik kimi bir çox xəstəliklərin müayinə və müalicəsini uğurla həyata keçirdir. Elnur Hüseynov yaş həddi olmadan bütün növ androloji xəstəliklərin müalicə və müayinəsini həyata keçirdir. Biləsiniz ki, yəni ki, sonsuzluqdan əziyyət çəkən valideynlər, bəylər, ən əsaslı ki, bilirsiniz ki, bugün əməliyyat keçirdərək sizin kök hüceyrələrdən alınan o, necə deyim, elementlərlə sizin öz evladınız da ola bilər. Ona görə heç tərəddüd etmədən Elnur doktorumuz da Ege Hospitalında fəaliyyət göstərir. Qəbuluna yazılın və bundan əlavə uroloq, androloq Elnur Hüseynov pasientlərə penil implantların
qoyulması əməliyyatında yüksək səviyyədə peşəkarcılıqla həyata keçirdir. 055-452-97-52 AİD Group dünyanın ən böyük xaricdə təhsil mərkəzlərinin biridir ki, 2016-cı ildə Amerika Birləşmiş Ştatlarının New York şəhərində yaranıb. AİD Group başqa qruplardan fərqi nədir? Əgər evladınız xarici ölkədə oxumaq istəyirsə və siz bilmirsiniz ki, evladınız hansı ölkənin mühitinə, hansı cəmiyyətə uyğunlaşa bilərsə, AİD Group 16 ölkədə filialı var. Amerika, Kanada, Özbekistan, Orta Asiyanın bir çox ölkələri, Türkiyə, Dubai, Rusiya, Ukrayna və bir çox Avropa ölkələrində fəaliyyət göstərir. Azərbaycanda fəaliyyət göstərən baş ofisdə hər ölkə üçün özünün mütəxəssisi var. Siz evladınızla gedirsiniz, ora mütəxəssislər evladınızla danışandan sonra hansı ölkə daha rahat olacağını bilərək həmin ölkədəki ali təhsillərə müraciət edir. Necə ki, bizim tanınmış müğənnimiz Damlanın oğlu İbrahim başqa bir şirkətlə Çekiyədə oxumalı idi, amma o şirkət biraz bacarıqsız olduğuna görə AİD qrupa müraciət edir və hal-hazırda Damlanın evladı Amerika Birləşmiş Ştatlarının Alabama şəhərində öz təhsilini davam etdirir. Siz də peşəkar komandaya həvalə edin və Nigar özü 15 ildən çox Amerikada yaşayıb və belə baxanın Nigar özü Amerika Birləşmiş Ştatlarının vətəndaşıdır və Azərbaycandadır və o da sizin evladınıza təhsil almaqda böyük bir dəstəkçi olacaq. 070-303-4149 və 070-830-02-10 nömrələrinə müraciət edə bilərsiniz. 11 ilə yaxındır ki, fəaliyyət göstərən stomatoloq ortodontumuz Könül xanım Cəfərova Azərbaycan Peşəkar Ortodontlar Cəmiyyəti və Azərbaycan Ortodontlar Dərnəyinin həqiqi üzvüdür. Bilik və bacarığını artırılması məqsədi ilə İstanbul Ağız və Diş Xəstəlikləri Xəstəxanasında təcrübəsini keçirək, hal-hazırda Könül xanım Cəfərova Respublika Stomatoloji Uşaq Stomatoloji Mərkəzdə fəaliyyət göstərir. Əgər uşaqlarda və böyüklərdə çarpazlılıq, fırlanmış dişlər, aralı dişlər, dərin dişləm, açıq dişləm, çənələrə darlıq, alt və üst çənələrin öndə yaxud geridə olması, üst-üstə düşməyən orta xətt kimi problemləri varsa, heç tərəddüd etmədən 11 illik fəaliyyət göstərən və peşəkar həkim stomatoloq ortodont Könül xanım Cəfərovaya müraciət edin. Çünki Könül xanım Cəfərova tərəfindən həm brekitlərə, həm də digər ortodont aparatlarla sizin evladlarınızı ya da sizləri yaş fərqi olmadan müayinə və müalicə edəcək. Telefon nömrəsi 055-995-77-77-dir. Təşəkkür edirəm bütün sponsorlarımıza. Verilişin sonuna gəldik. Hər birinizə təşəkkür edirəm. Vaxtımız vardır. Vasifdən mahnı alaq Zümrüt xanım. İnşallah sabah da saat 12:00-da görüşəcək. Bugünlərlik bu qədər. Hər birinizə bir daha təşəkkürümü bildirəm. Vasifdən sonunda bir ifa gəlsin. Sabah görüşmək ümidiyləm. Axır gözüm yaşı bu şeiri isladır yağış kimi Soruşsa dərdimi nə olar ki adi bir tanış kimi Bilir ki hər gün eyni vaxta yollarındayam onu Ötür keçir yanımdan hər gün heç nə olmamış kimi Bilir ki hər gün eyni vaxta yollarındayam anam Ötür keçir yanımdan hər gün heç nə olmamış kimi Bu məktubun sonuncudur yazıram son sətirlərin Nə mənim qədrimi bildin, nə yazdığım şeirlərin Və bu məktub soyuq əsrət küləyinə sənə çatsa Xatırladar mı verdiyim o günlərin ətirlərin
Qəflət kan kimi batıb qalıb Xəyallarından əllərim uşaq kimi tutub qalıb Ömür gedir zaman zaman qovuşdurur sevənləri Nədənsə bəxtimiz bizim saat kimi yatıb qalıb Ömür gedir zaman zaman qovuşdurur sevənləri Nədənsə bəxtimiz bizim saat kimi yatıb qalıb Bu məktubun sonuncudur yazılan son sətirlərin Nə mənim qədrimi bildin, nə yazdığım şeirlərin Və bu məktub soyuq əsəd küləyinə sənə çatsa Xatırladar mı verdiyim o günlərin ətirlərin Bu məktubun sonuncudur yazıram son sətirlərin Nə mənim qədrimi bildin, nə yazdığım şeirlərin Və bu məktub soyuq əsrət küləyinin sənə çatsa Xatırladar mı verdiyim o güllərin ətirlərin Baş sponsor nevropatolog Yeganə Rəşidova. Xüsusi sponsor SPR Sosial və Psixoloji Reabilitasiya Mərkəzi. Oftalmoloq cərrah Günay Əliyeva. Plastik estetik cərrah Şəbnəm Əliyeva. Sonsuzluq uzmanı Olcay Turqut. Qüsursuz nitq və psixologiya mərkəzi. Uroloq-androloq Elnur Hüseynov. Aid qrup xaricdə təhsil mərkəzi. Stomatoloq ortodont Könül Cəfərovanın sponsorluğu ilə tarixin bir günü verilişi bitdi.